Hə. İndi bu gün biraz ətraflı danışaq. Yenə eyni şeyləri deyəcəm, amma biraz ətraflı olacaq. Ondan sonra da biz bu gün əlavə olaraq iki mövzu keçəcəyik. Exception handling, exceptionlar, yəni xətaların idarə olunması, bir də modullar. Bu iki şeyi biz sığışdırmalıyıq. Ola bilsin ki, həm mənim günahımdan dərs gec başladığına görə, həm də mövzu biraz geniş olduğuna görə, ola bilsin ki, biraz artıq, yəni 2 saatdan artıq oldu. Ona görə çox-çox xahiş edirəm, səbirli olun. Bilirəm, yorğunsuz, işdən gəlmisiniz, amma faydalı məlumatlardır. Bir də danışdıq ki, Əkbər bəy, biz bazar günü hamı saatı danışmadıq, amma 7-də başlayaq da, hə? Həmişəki kimi. 7-də praktiki təlim eləyəcəyik. Bir dərs elə bil artıq eləyirik də. Ancaq tapşırıq eləyəcəyik. Bir də bir nəfər Aysu xanım deyəsən mənə sual vermişdi ki, bəs siz tapşırıqlar Python üçündür, bəs JavaScript üçün yoxdur. O tapşırıqlarda Python bir ikisində spesifik Python səhv eləmirəmsə qeyd olunubdur. Qalan hamısı ümumi bir məsələlər, problemlərdir və onun həllini proqram vasitəsilə istənilir sizdən də. Həlli proqram yazmaq, proqram vasitəsilə istənilir sizdən. Yəni ki, spesifik hansısa dil üçün deyil o tapşırıqlar. O tapşırıqların həllini istədiyiniz dildə siz həll eləyə bilərsiniz. İstəsəz JavaScript-də, istəsəz Python-da, ürəyiniz istəyirsə, hətta Assembler-də belə yaza bilərsiniz. Yəni tapşırıqlar spesifik dil üçün deyil, oradakı tapşırıqlar. Okey, JavaScript. Möhtərəm JavaScript. Qayıdaq JavaScript-ə. JavaScript-in birinci funksiyalarından təzədən başlayım. JavaScript funksiyaları necə yaranırdı? Python-da def ilə, burada function keyword ilə iki cürə yaranır. Yəni necə ki Python-da bir def-lə yaradırdıq funksiyanın adı, bir də lambda, burada da iki cürədir. Function keyword-ü bu eyni JavaScript Python-ın def-lə yaratdığımız funksiyalarına bənzəyir. Function keyword-ü və funksiyanın adını yazırıq. Misal üçün, salamla. Say hello. Bu fikir verirsiniz, JavaScript-də mən yazanda camel case istifadə edirəm. Python-da bunu yazsaydım, say hello yazacaqdım. Bunu özünüzdə vərdiş edin. Belə camel case yazıram həmişə JavaScript-də. Bu qəbul olunub da, artıq JavaScript developerlər arasında bu öyrəşilib. Aha, funksiyanı yazırıq. Sonra funksiyanın adı, funksiyanın girişi olur. X, Y, Z məlum məsələdir. Sonra funksiyanın bir də çıxışı var, outputu var. Onda return vasitəsində eləyirik. Eyni Python-dakı kimi. Burada da return qoymasaq, yenə də funksiya implicitly nəsə return eləyir. Biz yazmayanda interpretator elə bir bizim yerimizə bura return null qoyur. Daha doğrusu undefined qoymalı, səhv eləmirəmsə undefined. Return undefined eləyir bizim əvəzimizə. Ona görə də anlaşıqlı olsun deyə kodlarımız, mütləq funksiyalarımız heç nə qaytarmasa belə null və yaxud da undefined və s. özümüz yazaq. Ki bizdən sonra gələn proqramistlər, bizim kodları istifadə edən proqramistlər başa düşsün ki, biz bunu qəsdən heç nə return eləmirik. Yəni, nəzərimizdən qaçmayıb. Elə bilməsinlər ki, səhv buraxmışıq. Aydındır. Return, istədiyimiz data tipi return eləyə bilirik. Misal üçün, x-i vuraq, y-ə vuraq, z-ə. Return eləyə bilirik. Artıq funksiyamız hazırdır. Say hello deyəndə 5, 56, 10, 24. Bunlar bir-birinə vurulub bizə return şəklində gələcək. Onu da hər hansı bir dəyişənə mənimsədib console log cavab kimi görə bilirik.
Dostlar, size bir tane yazılış göstereceğim Python'da. Oxunuşu çok çetin, biraz çetinlik tör edəcək. Ama dikkat eləsəz, dikkatli olsanız ve mən size inanıram, dikkatli olsanız başa düşersiniz orada ne baş verdiğini. Bak, indi funksiya adları deyirdik, həm de nədir? Funksiyanın adı. Funksiyanın adı o, həm əslində neymiş? Sanki variable'dır. Düzdür. Yani say hello belə de yazsaydım işleyiciydi. Yani adsız funksiya yaradıram ve bunu mənimsədirəm hər hansı bir dəyişənə. Ya belə yazdım, ya belə yazdım. Eyni şeydir. Çünkü mən belə yazanda da aslında say hello dəyişəni yaranacaq. Gəlin kopyalayayım, aşağıya koyayım ki gözümüz müqayisə elə bilsin də bunu. Bak, belə də yaza bilərəm. Funksiyaya ad vermirəm, ama o funksiyanı yaradan zaman nəyəsə mənimsədirəm. Nəyəsə dediğim, yəni dəyişənə mənimsədirəm. Dəyişənə mənimsədirəm. Və bak, bu funksiyayla ekvivalent olur. Çünki bunu yaradanda da interpretator götürür say hello dəyişəni yaradır. Və bu bizim funksiyanı ona mənimsədir. O, bu ikisi eynidir. Yaxşı, sonra mən bu funksiyanı çağırmaq üçün neynirəm? Say hello, boşqab vasitəsilə, bak vasitəsi sözünü qəsdən işlədirəm. 5, 10, 20. Bak, belə çağırıram. Yəni, dəyişənin qabağına mötərizə qoyanda, dəyişən və yaxud da funksiyanın adı deyək də, mötərizə qoyanda artıq funksiyanı elə bir knopkasını basmış oluram o stanokun və girişə də nəsə verirəm. Okey. Bunu run eləyəcəm, işləyəcək. Əla. Bəs dəyişən vasitəsi indi belə eləyirəm. Belə eləyəndə nə baş verəcək sizcə? Dəyişəni mənimsətmirəm. Bu funksiyanı heç bir dəyişənə mənimsətmədim. Funksiya obyekt kimi baxın da. Sanki bax, bu bir obyektdir. Obyekt deyəndə, yəni gözünüzün qabağına fiziki nəsə bir şey gəlsin də. Sanki bax, bu funksiya özü bir obyektdir. Bütün bir cisimdə, belə səliqəsiz elədim. Bax, bu özü bütün bir dənə cisimdir. Və bunu nəyinsə, burada da bir boşqab yaradıram. Say hello olsun adı, say hello. Və bu cismi qoyuram bu boşqabın içinə. Sonra da bu boşqabın qabağını, bu boşqabın qabağına mötərizə yazanda, sanki elə bir boşqabın üstündə knopka var da, o knopkaya barmağımla basıram. Aydındır. Belə. Barmağımla sanki o knopkaya bastım. Mühtərizə qoymaq dəyişən adın qabağına o deməkdir. Yaxşı, bu boşqab olmasaydı. Necəsə də bu bir dəqiqə. Sanki boşqab yoxdur. Sanki boşqabımız yoxdur. Qoyacaq heç bir yerimiz yoxdur. Bu obyekt, bu obyekt, heç mötərizəni də boş verin hələ ki. Bu obyekti mən prosta tak belə yaratsam, nə baş verəcək? Hara düşəcək? Yaranacaq vəb şey? Hər hansı bir dəyişənə mənimsətməsəm, ad vermək Yaranacaq, yaranacaq, amma ona əl çatmaq mümkün olmayacaq. Bəli, RAM-də harasa düşəcək, boşqablar ona görə yaxşıdır ki, RAM-lə insan arasında, proqramçı arasında bir vasitədir də, tutacaqdır. Bizim obyektlər gedir RAM-də yaranır, amma hara düşür biz bilmirik. Sanki o dəyişənlər xüsusi bir qapır uçqası, alətdir də, yəni tutacaqdır ki, deyir ki, bunun vasitəsilə onu RAM-lə dartıb çəkə bilirsən və yaxud da təzdən RAM-də dəyişə bilirsən. Elə də mən bax, bu funksiyanı belə yaradanda funksiya yaranmalıdır. Yaranıb RAM-ə düşməlidir. Amma mən bunu
Bir mötərizənin içində qoyacağım, bax belə. İnterpretator bu şəkildə yaradıb heç nəyə mənimsətməyəndə interpretator çaşır. Deyir ki, sən bilmirəm də neynəmək istəmirsən. Funksiya yaradırsan, sən niyə dəyişənə mənimsətmirsən? Mənimsətmirsən, sən niyə ad qoymursan? Amma mən bunun ətrafına mötərizə qoyanda o başa düşür ki, bax, bura bayaqki o çəkdiyim yumru cisim kimi baxın da, sanki elə bir burada cisim var. Mötərizənin arasında hər hansı bir cisim qoydum. Və mötərizə ilə də interpretatora köməkli eləyirəm. Deyirəm ki, bunu yarat. Budur, bax, yarandı hardasa. Amma heç bir dəyişənə düşmədi. Dəyişəni mənimsətməmişik. Yəni, rəmə gedib düşüb harasa, bilmirəm. Artıq mən buna əlim çatmır. Amma rəmə düşən anda bunu mənə kim izah eləyə bilər? Mən neynədim? Deməli, funksiyanı yaratdıq, elə yaratdığı andan da funksiyanı icra elədik və artıq funksiyada alınan dəyər əlimizdə olur, amma bu da zənnimcə havada qalır. Havada necə olur yəni, burada? Tam düz yəni, demirsiniz. Qalırdı, Yaradan yəni, zaman, bəli, sanki funksiya yarandı, yaranan kimi mən knopkasını bastım, işlədi və işləyib qurtarandan sonra mənim əlaqəm itdi. Yenə də ittibatdı ortalıqda. Yəni, rəmin içində ittibatdır. Yəni, haradasa durur bu funksiya. Aydın, bax belə. Sadəcə, yəni, ən azından sonuçta bir dəfə olsun mən onu işlədə bildim və cavab aldım. Aydın, anonim funksiya yaratdım. İşlətdim bunu. İşlədən kimi cavabı verdi mənə outputu və özü də getdi harasa. Yəni, hansısa rəmin harasınasa getdi. Artıq bir də gedib onu işlədə bilmirəm. Çünki yerini bilmirəm haradadır. Okey, JavaScript-də belə yazılış qabağınıza çıxacaq bəzi yerlərdə. Onda çaşmayın. Yəni, anonim funksiya yaradırıq və bir dəfə çağırırıq. Belə bir şey eləsəydim. Bu təmiz oxunaqlıq etdi. Amma diqqətlə baxsaq görərik ki, burada elə funksiya var. Sadəcə lambda funksiyası. Python lambda funksiyası kimi error funksiyasıdır. Yaratdım və dərhal çağırdım. Error funksiyası da, adi funksiyada eyni şeydir də. Sadəcə o scope məsələsində fərqləri var idi. Onu dünən göstərdim. Əla. Bax, indi mən indi funksiya yaradıram bir dənə. Say hello. Ya da adını qoyaq A. Bu funksiyanın içərisində bu mövzunu çox uzatmayacağım funksiya mövzusunu. Error funksiyanı da artıq gördük. Error funksiyalar sanki bu belə anonim funksiyaların daha fərqli yazılışıdır. Function keywordünü silirik əvvəldən. Onun yerinə də bu giriş hissəsi mötərizə ilə birinci skobkanın arasına ox qoyuruq belə. Bunu, ona görə buna ox funksiyalar deyirlər də. Error. Ox funksiya. Bu funksiyalar artıq bilirik ki, öz keçmiş əcdadından tək görünüşünə görə fərqlənmir. Görünüşü biraz adama belə xoş gəlir, qəribə gəlir ki, daha az söz istifadə eləmişikdir, ancaq işarələrdir. Amma tək ondan fərqlənmir. Obyektlərin içərisində görəcək ki, bu fərqli, başqa bir fərqliliyi də var imiş. Okey. JavaScript-də obyektlər necə yaranırdı, köhnə qayda bilir. Ümumiyyətcə, bütün obyektlərə həm də JavaScript-də nə deyirlər? JSON. JSON data tipi var idi. JSON data tipi digər tiplərdəki, məsələn, Java-dakı map, map-dir də səhv eləmirəmsə, Python-dakı dictionary, bax, bunları əvəz eləyən bir data tipdir. Yəni, Python-dakı dictionary nə idisə, yadımızdadır da. Bu nə idisə, JavaScript-də də JSON odur. Amma JSON həm də öz növbəsində obyektdir. Yəni, biri var, biz obyekti JSON vasitəsilə birbaşa yaradaq.
klassız filan, resepsiz filan. Elə bil ki, maşını düzəldirik. Heç bir teritoriyona filan baxmadan biz o maşını düzəldirik. Və ya tort pişiririk. Reseptə filan baxmadan elə birbaşa tortu düzəltdim. Və JSON-dan obyekt yaratmaq birbaşa odur. Amma reseptini hazırlayıb sonra tortu yaratmaq, yəni klası yazıb sonra obyekti yaratmaq, reseptini birinci hazırlayıb sonra o resept vasitəsilə çoxlu obyektlər yaratmağa bənzəyir. JavaScript-lə birbaşa obyekt yaratmağı JSON-dan eləyə bilirik. Bu məlum məsələdir. Onsuz resept vasitəsilə də obyekt yaradanda JavaScript-də elə olur yekunda JSON. Aydındır. Bir də JavaScript-lə biz obyektləri funksiya vasitəsilə də yarada bilirik. Bu funksiyanı sadəcə belə çağırsam olacaq. Bu funksiyanı sadəcə belə çağırsam adi funksiya kimi işləyəcək. Console.log A funksiyası çağırıldı. Adi funksiya kimi işlədi. Amma bunun qarşısına new keyword-ü qoysam, new keyword-ü artıq bizə bunu funksiya, daha doğrusu nə eləyir? Bizə bunu obyekt eləyir. Obyekt elədi və mən bunu mənimsədirəm hər hansı bir dəyişənə. Gəlin belə eləyək də. Daha yaxşı başa düşmək üçün. Bax, mən bunu run elədim. Z dəyişənimdə nə var hal-hazırda? Kim deyək? Salam sözü. Baxaq görək. Salam sözü var. Niyə? A'nı çağırdıq. A return edir salamı. Return A'nı nə yazdı. kimi çağırdıq? A'nı adi funksiya kimi çağırdıq. Adi dəzgəh kimi işlətdik deyə. İndi bu nə return elədi, nə funksiya işləyən zaman nə return elədisə, output-a nə çıxartdısa Z-ə o düşdü. Amma mən bunun qabağına new keyword-ü qoysaydım, fikirləşirsiniz Z-də artıq A obyekti var. Funksiya kimi işlətmədim deyə bunun return-ünü bizə obyekt, yəni return-ünü bizə Z-ə gəlib çatmadı return. Çünki obyektin return-ü olmur. Obyekt nədir? Fərqli-fərqli funksiyalardan və propertilərdən təşkil olmuş böyük bir cisim. Funksiya təklikdə özü adicə bir ayrı bir dəzgahdır. Onun knopkasını basanda onun outputuna nəsə çıxır. Amma obyekt özü bütövlükdə yəni funksiya kimi deyil. Obyektin içində çoxlu dəzgahlar ola bilər. Ona görə obyekt yaradanda niyə Z-ə bunun return-ü düşməlidir? Sənin içində başqa obyektlər də ola bilər. Başqa dəzgahlar da ola bilər. Mən hansının return-ünü qoyum özümə? Yəni obyekti özündə saxlayır Z. Aydındır? New keyword-ü funksiyanın davranışını dəyişir. Amma Python-ın klasında obyekt yaranan zaman onun init-i çağırılırdı da. Buna biz konstruktor deyirik. Obyekt yaranan zaman bizdən icazəsiz çağırılan metoda konstruktor deyilər. Konstruktor. Bu konstruktor Python-da init şəklindəydi. Obyekt yaranan kimi bu init çağırılacaqdı və o anı tutub biz nəsə dəyərli, maraqlı bir şeylər eləyə bilərdik. Deməli, məsəl üçün, obyekt yaranan zaman onun bəzi propertilərinin dəyərini elə girişindəcə yaranan zaman ötürə bilərdik. Funksiyadan obyekt yaradırıq. Bəs bu funksiyadan obyekt yaranan zaman onun konstruktoru hara olacaq, nə olacaq? Elə bax, bütün bu funksiyanın içi, A funksiyanın içi sanki elə bir bütövlükdə bir konstruktordur. Obyektin konstruktorudur. Yəni mən burada nə eləsəm, bax, console.log obyekt yarandı. Fikir verirsiniz, sanki elə bil init-in içinə nəsə yazmışam da. Funksiya ona görə deyirəm ki, funksiyadan obyekt yaradanda funksiya hibrid işləyir. Həm obyektə çevrilir,
obyekt yaradır. Həm də öz daxili, adi funksiya kimi işləyəndə öz daxilindəki kodlar indi bu dəfə sanki elə bil initin içində işləyirlər də. Yəni funksiyanın, obyektin initi buradır. Konstruktoru elə birbaşa öz içidir. Amma öz içində init vaxtı biz ona propertilər və digər metodlar təyin eləyə bilirik. Metodlar təyin eləyə bilirik. Misal bu obyekt olan zaman this obyektin bunun özünü göstərəcək, bütöv bədənini. This özü də bir variable-dır, sadəcə möcüzəvi variable-dır da. Digər variable-lar ona nəsə mənimsədiriksə onu təmsil eləyir. Amma obyektin içindəki this elə bir möcüzəvi variable-dır ki, o obyektin özünü birbaşa təmsil eləyir. Mən də bu tunel vasitəsilə, bu this dəyişəni vasitəsilə deyirəm ki, obyekt yaranan zaman içərisindən name qoy. Hətta bura girişə də x yazaq. X-a nə gəldisə, onu götür this name-ə mənimsə. This surname. Burada da y dayansın. Y-ə də nə gəlsə, mənimsə surname-ə. Bax, obyekti yaradıram indi. Elşad Azadə. Bu gəlib X-ə düşəcək, bu da gəlib Y-ə düşəcək də, düzdürmü? Baxırıq, obyektimiz yarandı. İndi baxaq, görək onun içindəki name və surname propertiləri varmı? Həqiqətən də Z name. Var imiş surname. Fikir versiniz, obyekt kimi apardı özünü. Console.log Z. Baxırıq, sən demə elə JSON-uymuş. Sonda nə aldıq? JSON yenə. Amma mən bunları this-siz yazsaydım nə baş verəcəkdi? Kimə nə deyə bilər? Bir də təkrar edərdik, zəhmət olmasa sualı. Bax, funksiyanı obyektə çevirən zaman içərisində, deyirəm də, əvvəl dedim ki, funksiyanın içi new keyword-dən funksiyanı çağıranda sanki elə bil init işləyir də içərdə, konstruktor işləyir. Bura konstruktorun içərisidir sanki. This name ney nədir bizdə? Obyektin özünə nəsə təzə property yapışdırdı. Ona da dəyər mənimsətdik. Surname də onu kimi. Burada da göstərdik. Yaxşı, bu dəyişənlərin qabanı this yox, var yazsaydım nə olacaqdı? Məncə orada this static role-la oynayırdı. Buna görə də biz orada dəyişənləri ala bilərdik də. Static deyil. O this keyword-ü, this elə bil ki, obyektin özünü göstərir. Obyektin tunel kimi təsəvvür edin də. Obyektin içində çoxlu metodlar, çoxlu propertilər ola bilər axı. Bunların hamısını obyektin içində əl çatlan eləyən this-dir. This-in vasitəsi ilə gedib bir metoddan digər metodu, yaxud da digər propertini əldə eləyə bilirik. Onda belə deyə bilərik ki, oradakı x və y-də nə də əl çatmaq mümkün olmayacaq, çünki skopların içərisində qalacaqlar olur. X, y-ə onsuz da əl çatmaq olmurdu, çünki bunlar argumentlərdir. Name və surname. Name və surname-ə bəli əl çatmayacaq. Niyə? Çünki sanki elə bil ki, init var idi klasın içində. Sanki bunun öz içərisində name, surname yaratmışıq. Lokal dəyişən kimi. Lokal dəyişənlər yaratmışıq iki dənə. Artıq bu obyektin propertisi filan deyil. Bu init funksiyasının, init metodunun lokal dəyişənidir. Elə də bunlar. Name və surname sanki elə bir bu obyektin konstruktorunun içində yaranmış lokal dəyişənlərdir. Və kənarda artıq onlar yoxdur. Fikir verirsiniz, boşdur. Hətta name yazsam deyəcək error. Error demədi, amma yəni ki, boş çıxdı da. Surname. Print yazsaydım, console.log yazsam undefined-i görərdik. Undefined. Yoxdur deyir belə bir property. Nə gözəl. Qoyaq da onda. This. This. Amma indi var. Adında yəni this elə bir şeydir ki, elə bil
Onun vasitəsilə biz obyektdə nəsə sancaqlaya bilirik də əlavə olaraq. Yaxşı, A klasının A obyektindən, bax indi bu obyektin içərisində istəyirəm ki, bir dənə də say hello metodu qoyum. Onda necə eləyəcəm? Metod. Kim mənə deyər? Qıraqda bir metod yaradıb onun dəyişənini bura mənimsətmək. Qıraqda da yarada bilərəm, amma niyə qıraqda yaradıram? Elə daxildə yaradım da. Olar. This say hello bərabərdir adsız funksiya. Console.log salam necəsiz? Okay. Bax indi mən Z say hello çağırsam artıq metodu var, belə bir metodu var. Z ilə qoydum. Ha, Z ilə qoymasaydım olmayacaqdı. Bax indi nə baş verdi? Salam necəsiz? Aydındır? Yaxşı. Bu metodu mən iddia elədim ki, this vasitəsilə obyektin daxilindəki bütün metodlar bir-birini görürlər. This vasitəsilə. Bir-birini istifadə edə bilirlər, çağıra bilirlər. Mən indi bu metodun daxilində this name, this surname yazsam, görəcək, görməyəcək bu adları, mənim çəkdiyimiz adları. Bence görmeyecek. Niyə? Çünkü bunlar tam bağımsız müstəqil dəyişənlərdir ve o ayrı bir artık funksiyaya gedir ve həmin funksiyanın içerisindedir. Yani belə deyim de orada eğer dəyişən yaradacaqsan yani lokal olacak. Eğer Python'daki kimi global deyilen bir keyword varsa onda belki de əlaqə yaratmaq olar. Yox, elə deyil. Görəcəyik. Səbəb də odur ki, bu funksiya artıq funksiyanı nəyə mənimsətdim? This hell, say hello. Bu say hello artıq kimə məxsusdur? Nəyə məxsusdur? Obyektə. Düzdür Aha, mü? A obyektine. Ona görə də bu funksiya artıq funksiya deyil. Bu funksiya artıq metoddur. Bu obyektin bir metodudur. Ve metod obyektin bir parçası olduğuna göre, bir hissesi olduğuna göre bu metodun içinden this'le diğer obyektin diğer parçalarına elim çatır. Artık bedenin bir üzvüdür de o da. A obyektinin bir üzvüdür o da. Aydındır. Ama ben bunu say hello, adi funksiya kimi yaratsaydım içeride. Console.log salam necəsiz. Onda ümumiyyətlə say hello'nu kənardan çağıra bilməyəcəm. Çünki bu artıq metod deyil. Bu adi funksiyadır. Elə bil konstruktorun içinde bir funksiya yaratmışıq. Onu onsuz da çöldən çağıra bilmirəm. Amma çox olsa içeriden çağırım da. Say hello. Belə çağırım. Çağırıram, əla işlədi. Elə bil init'in içində bir funksiya yaratdım və onu da init'in içində çağırdım. Amma bura this name və this surname qoysam görməyəcək bu dəyişənləri. Undefined, undefined. Çünki bu funksiya init'in içində yaransa belə obyektin bir parçası deyil. Obyektin bir parçası olmadığına göre diğer parçalara da this vasitəsindən əli çata bilmir. Yad bir şeydir bu obyektdə. Ne olsun ki obyektin initinin içinde yaranır. Bu problemi aradan kaldırmak için buna Rus'ta zamıkanya problemi deyirdiler. Köhnə problemlerden biridir. JavaScript köhnə programistler eşitmiş olar bu problemi JavaScript'te. Ama təzə çıxan arrow funksiyası bu problemi aradan qaldırdı. Gəlin, bak, belə yazaq. Bu adi funksiyadır da. Görsünüz, görə bilmirəm digər üzvləri. Çünki bu elə bir ki, daxildə yaranmış bir yad funksiyadır. Obyektin bir üzvü deyil. Amma arrow funksiyası bu problemi aradan qaldırır. Deyir ki, fikir verdiniz. Özü olduğu yerdə artıq
Yəni özü hansı obyektin içində yaranıbsa, o this vasitəsilə onu görə bilir. Belə bir qəribə bir özelliği var. Bunun tam başa düşmək üçün mən klasları göstərəndə o klasın konstruktorunda bu şeyleri bir də yazacağım. Onda məncə daha yaxşı başa düşərsiniz. Neyse, bak bu təkrar da belə getdi. İndi gələk yeni qayda və doğru saydığım qayda obyektlərin yaradılması. Birinci obyekti yaratmamışdan qabaq onun klasını yaratmaq lazımdır. Klas A bu şəkildə yaranır. Sonra Python'daki init obyekt yaranan kimi çağrılan funksiyada JavaScript'de konstruktordur. Konstruktor. Biz obyekti yaradan kimi bu çağrılacak. Öz-özüne. Yani interpretator bizden icazəsi onu çağırır. Hemen anı da biz değerlendirebilirik de. Bak indi bura console.log obyekt yarandı. Deyir ki, belə bir şey var. Yine başladıq restart'a. Klasımızı yaradaq və gerek onu birinci çağırardım. Neyse, var z beraber new a. Mən konstruktor adlı nəsə burada çağırıram, yox. Amma arxada özü çağırılacaq. Obyekt yaranan kimi o çağırılacaq. Yarananda da mən artıq onun içərisində hansı kodlarımı yazmışamsa o icra olunacaq. Yəni ki, obyektin yaranma anında eləmək istədiyim şeyləri eləyə bilərəm konstruktorun içərisinə yazıb. Sonra konstruktorun indi gəlir o bayaq dediyim məsələlərə. Bayaq dediyim məsələlərə funksiya daxilində eləyirdim deyə tam da başa düşülmürdü. Ondan qabaq bir dənə də başqa bir metod yaradaq. Klaslara əgər ayrı metodlar vermək istəyiriksə özümüzə aid. Burada gəlin birinci propertiləri hələ birinci deyim. Propertilər name Elşad surname Azadə. Artıq bu obyektin həm də propertiləri olacaq. Qoy restart keçsin. Və indi Z name var. Z surname var. Əla. Bir dənə də indi başqa bir metod qoyuram. Say hello. Fikir verdinizsə, klasın içərisində metod yaradanda qarşısına function keyword-ü filan qoymadım. Nə də arrow funksiyası qoymadım. Arrow funksiyası kimi yaratmadım. Yazıram say hello. Console.log salam. This name, this surname. Restart edək. Bəli, Z say hello çağırıram. Say hello da öz növbəsində this vasitəsilə gedir name-i götürür, qoyur konsol loqun içinə. Sonra surname-i götürür, arxasına bir dənə də salam yazıb çağırır. Niyə? Çünki say hello metodu artıq obyektin bir üzvüdür, bir hissəsidir, bir parçasıdır. Bunlar da obyektin bir parçasıdır. Ona görə bir-birlərinə this vasitəsilə əlləri çatır. Obyektin daxilindədirlər. Özümüzü daxildə təsəvvür edək. Amma say hello-nu mən çöldən çağırmaq üçün o obyekti hansı dəyişənə mənimsətmişəmsə onun adını yazıb, nöqtə qoyub metodun adını və yaxud da propertinin adını yazmalıyam. Bunu da bilirik. Bu da çöldən çağırmadır. Çöldə this yoxdur da. Yəni ki, çöldə this qlobal bir obyekt var, onu göstərir. O da sizə lazım deyil. Aydındır. İndi gələk konstruktorun içərisinə. Dostlar, funksiya içində funksiya yarada bilirdim də. Konstruktor olmasın
lap adi metodlar olsun. Bunlar da funksiyadılar əslində. Sadəcə obyektə məxsus funksiyadılar. Bunun içində başqa bunların içində başqa bir funksiya yarada bilərəmmi? Təbii ki yarada bilərəm. Function misal üçün salamla. Bu artıq sanki elə bir funksiya içində funksiya, konstruktorun içində sadəcə funksiya yaratmışam. Kənardan əl çatılan deyil. Konstruktorun içində yaranacaq, işlətsəm bir işlətməsəm də konstruktor işini bitirəndən sonra artıq belə bir dəyişən də qalmayacaq, belə bir funksiya da qalmayacaq, onu garbage collector siləcək. O funksiya konstruktor metodunun daxili funksiyası olduğuna görə, yəni salamlı onun lokal dəyişənidir ayrıca. Ona görə mən onu çöldən çağıra bilmirəm. Elə konstruktorun içərisində funksiyanı yaratdım, dərhal da çağırıram. Yenə restart. Salamla funksiyasının içi. Obyekt yaranan kimi konstruktor işlədi. Konstruktor işləyən kimi də içəridə bir funksiya yarandı və onu da dərhal içəridə elə də çağırdıq. Konstruktorun içindəyik. Mən bura this. Konstruktorda nəyə aiddir obyektə? Obyektin də başqa nələri var? Name, surname. Mən görəsən bu daxildəki konstruktorun daxilindəki salamların içindən this name this surname-i görə biləcəm mi, yoxsa yox? Kim deyər? Əgər bayaqçı problem hələ də aktualdırsa, onu da yenə də görə bilmirəm. Bəli, bayaqçı problem elə əslində sanki elə bir bayaqdan konstruktorun içində işləyirdik də. Bayaq göstərdiyim hər şey sanki burada baş verirdi. Eyni şeylər bura aiddir. Bura aid imiş sən demə. Sadəcə biraz fərqli yazılış idi deyə orada konstruktor sözü filan istifadə eləmirdik. Ona görə deyirdim ki, funksiyanın əgər qarşısına new yazırıqsa, o funksiyanın bütün daxili bloku sanki elə bir konstruktorun içidir. İndi konkret həqiqətən explicitli konstruktorun içindəyik. Yəni, konstruktorun içində həmən eksperimentlər edirik. Eyni problemlər hələ də qalır. İndi undefined, undefined salamla funksiyasının içi çıxacaq. Nə baş verdi? Cannot read property name of undefined. Ümumiyyətcə deyir ki, bu funksiya, indi deyir ki, bu funksiyanın içində this-i belə görə bilmir. Bayaq çoxsa görürdü. İndi burada this-i də görə bilmir. Deyir ki, this-i undefined kimi görür. Niyə? Çünki bu funksiya baxmayaraq ki, konstruktorun içində yaranıb, yad funksiyadır. Belə də yazsaq yaddır. Bayaqki kimi də yazsaq yaddı. Amma biz bu yazılışı dəyişib yeni arrow funksiya eləsək, artıq yad deyil. Fikir veririz, arrow funksiya obyektin digər hər özü bir metod deyil. Arrow funksiyanı mən adi funksiya kimi yaratdım. Amma bunun bir dənə öz ulu babasının bir dənə üstünlüyü var ki, əgər obyektin içərisində hansısa metodun içində yazılıbsa, həmən obyektin this keywordunu görür. Bu üstünlüyü var bunun. Aydındır dostlar. Hə, sonra JavaScript klaslarında törəmə məsələsi necə idi? Necə törədirdik bir klası digərindən? Extends keyword vasitəsilə. Python-da belə idi də, yadımızdadır də, belə yazırdıq.
Ve birden artık bir klas birden artık diğer klastan töreyebilirdi. Bir ve birden artık. Ama JavaScript öyle değil. Bir klas ancak bir tane diğer klastan töreyebilir. Şimdi B klası A klasının bütün özelliklerini götürdü. Var Z new B deyirəm. B'nin özün heç nəyi yoxdur. Ama törədiyi A klasından bir çox şeyleri götürüb. Name, surname. Ve dolayısıyla da bir klas birinin ancak birinden türediğine göre Python'daki kimi bunda da super var. Ama super'i çağıranda biz de Python'daki kimi öyle bir problem yaşamırıq ki deyək ki hansı klasın super şeyini çağırırsan metodunu. Çünkü öyle bir dənə super'i var da bunun. Super'den neyse çağıranda öyle bir dənəsini çağırırıq. Python'daki kimi dəqiqləşdirmirik ki belə A self, B self yadımızda da yazırdı onu. Burada elə bir problem yoxdur. Çünkü bir dənə klasdan törüyüb. Yaxşı istəyirəm ki bu name private olsun. Private'ı da bilirik de. Private, public, private bir de protected var. Public elə bütün property'ler public'dir. Çünkü kenardan el çatılabilir de. Böyle yazan da. Private eləmək istəyəndə karşısına bir dənə böyle TS işarəsi koymaq lazımdır. Bunu qoyanda artık heç B'de de name olmayacak. A'nın öz içindeki metodlarda bu name'i çok rahatlıkla istifadə eləyə bilərdik. Ama B'nin içerisindeki metodlarda biz name'i görə bilməyəcəyik. B'den bir obyekt yaratmışam. İstəyirəm name'i print edeyim. Olmur. Belə print edeyim, olmur. Niye? Çünkü valideyninden götürə bilmədi o xüsusiyyəti. Valideyninde o gizliydi. Ancaq valideyninde məxsus. Bir de var idi protected. Protected. Düzdür mü? O protected'i interpretator səviyyəsində eləmək olmur. Ama kondensiya var idi ki, karşısına bir dənə, bircə dənə underscore qoymaqla bilirik ki, bu protected property'dir və yaxud da protected metoddur. Nəyin qabağına qoysaq ona protected deyirik. Protected'dir ve child, yani B'de bu olabilir. B'nin dahilinde istifadə olunmaq şartından. Yani B onu götürür özüne. Ama kenardan onu çağırmaq olmaz. Çünkü protected'dir. Yani child'a keçməyə icazə verilən private property, private metodda deyə bilərik dolayısıyla belə uzun uzadı desək. Aydındır. Bir de burada static keyword de var. Bunu dünən dememiştim. Necə ki Python'da static metod, static keyword yaratmaq istəyiriksə, karşısına bir dənə static yazmaq static keyword'u yazmaq kifayətdir. Statiklərin adi propertilərdən, adi metodlardan fərqi nə idi, kim deyər? Obyekt, məsələn, belə deyək də, A obyektindən müxtəlif A obyektləri ola bilər, amma statik isə o obyektlərin cəminə, yəni hamısına aid olan tək xüsusiyyətdir. Yox. Statik propertiler, bir cədənə bak bunu yadınıza saxlayın. Yaranma zamanlaması məsələsidir burada. Statik propertiler ve statik metotlar obyekt yaranmamışdan qabaq yaranır. Vəssalam, fərq bu. Yəni, obyekti yaratmamışam. Bak, deyək ki, burada new B deməmişəm də. Yoxdur hələ obyektimiz. Eləcə resept var. Resept olanda artıq fiziki olaraq name propertisi də var. Statik de, statik bir diye. Bunda Statik.
Məsələn, belə deyək, onda məsələn bir dəyişən yaradırıq. Var Z bərabərdir new A, bir də var K bərabərdir new A yenə də. Burada Z-in name-ini dəyişsək, K-da da dəyişməyəcək. Statik olduğu üçün. Mən o maraqlıdır prosta. Çünki statik Başa elə görmüş. düşmədim. İndi yavaş yavaş gələrik o siz dediğinizə. Aha. Bax, mən new A demirəm. New A desəm obyekt yaranacaq, düzdür mü? Amma obyekt yaratmadan bunları istifadə edə bilərəm. Çünki bunlar artıq var. Statikdirlər deyə obyekt yaranmamışdan qabaq yarandılar. Amma necə istifadə edeyim? Klasın adını göstərərək. Deyirəm o klas var ya, A klası. Obyekt yaratmıram, ha, new keyword falan yazmıram qarşısına. Sadəcə deyirəm A klası var. O klasın içərisindəki o statik metod property'lər var idi. Onu mənə ver. Bax belə. Fikir verirsiniz. Bu olur statik metod, statik property. Obyekt yaranmamışdan qabaq artıq bunlar var. Ona görə statik property'nin içərisindən obyekt yaranan zaman, daha doğrusu statik metodun içərisindən, misal üçün bunun içərisindən, obyekt yaranan zaman yaranacaq sonradan, yəni obyekt yarananda yaranacaq property'ləri və metodları görə bilmirəm. Çünki bu onlardan qabaq yaranıb. Bu olanda onlar hələ yoxdular. Onlar yox idilər. Amma onların vasitəsilə bunu görmək olur. Çünki onlar doğulanda bunlar artıq var həyatda. Ona görə sonradan doğulanlar onlar özündən əvvəl doğulanları görə bilir. Amma əvvəl doğulanlar sonra doğulanları görə bilmir təbii olaraq. İndi gələk sizin dediyiniz məsələyə. Mən tam başa düşmədim. Gəlin adi bir metod düzəldək. Statik olur. Mən bilirsiniz ki, bir klasdan iki obyekt yaradıram və həmin iki obyekt üçün də ortak bir dəyişən var. Yəni tək xüsusiyyətli də, yəni mən Hə, başa düşdüm. onu demək istəyirdim. Yəni statik normalda həm şeylə görmüşəm, burada fərqli ola bilər. Bəli, bunu. Bildim nəyi deyirsiniz. İndi siz deyirsiniz ki, qoy bir dənə yaransın. Bu yoxdur. İki dənə obyekt yaratdıq. Siz deyirsiniz ki, X-də mən neyimi dəyişəndə, misal üçün arzu edəndə, onda console.log Y-də bu dəyişəcək ya dəyişməyəcək? Bunu soruşursunuz da, düzdür mü? Bəli. Yox, obyekt yaranandan sonra artıq statik property obyektin özünə məxsus olur. Özününkünə çevrilir. Əgər bax fikir verirsiniz, X-də dəyişmişəm. X-də arzudur. Amma Y-də yenə də hələ də undefined. Bir dəqiqə, niyə undefined oldu Y-də? O çatmadı. Hə, burada bir dənə xırda nüans var. Onu deyim sizə. Çox xırda bir nüans var. Dostlar, mən sizə demişəm mi bilmirəm. Ola bilər yadımdan çıxıb. Bir obyekt yarananda X obyekt yaratmışıq və onun bir dəyişənə qoymuşuq. Obyektimizin içərisində bircə dənə name property'si var. Name property'si var. Mən buna sonradan surname versəm, indi həm name olacaq bunun içində, həm də surname olacaq. Yəni sonradan da mən nəsə qoya bilirəm. Dictionary elə idi də, JSON-da elə idi, yadımızdadırsa. Dictionary-nin içərisində olmayan bir şeyi olmayan bir şeyi biz istəyəndə error alırdıq, amma ona nəsə mənimsədəndə bu təzdən yaranırdı da, düzdür mü? Eyni obyektdə də həmən şey baş verir. Sonradan mən olmayan bir property-ni
property, nəsə mənimsədirəmsə, artıq o property mövcud olur obyektin içində. Yaranır. Ya klasın için, elə bil reseptin, reseptdə misal üçün duz göstərməmişdim reseptdə. Duzu sonradan yemək bişəndən sonra qatdım içinə. Bu da onu kimi. Yəni ki, tort içində bunun var reseptində var. Krem filan her şey var. Meyve true. Ama vanil koymamışam. Torttan obyekt yaradıram. Class tort. Krem. Bir de ne koymuştum? Meyve. Reseptimdir. Hə, baxan kimi interpretator bilir ki, tort obyekti yarananda içində krem olacaq və meyvə olacaq. Avar T. New tort. Tort pişirdim. Resepte uygun olarak krem var. Var. Meyve var. Var. Ela. Vanil koymuşam. Yok. Niye? Çünkü resepte yok idi. Vanili sonradan əlavə edirəm. True. İndi baxırıq T'nin içərisinə. Krem de var. Meyve de var. Vanil de var. Yani ki, obyekt yaranandan sonra nəsə koydum bura. İndi gələ statik məsələyə. Bayaq ona görə undefined çıxdı. Statik krem A'ya qaydaq da A. Statik name Elşad. Var x beraber new a hatta bura bir tane de metod yazar show me burada biraz farklı JavaScript'te biraz farklı yanaşıblar mesele biraz tricky mesele değil ama çox da çətin bir anlayış deyil də. Bax, x-in içərisində name var, statik dəyiş, statik property idi də. Yoxdur. Hətta mən, bu amma statik metod deyil də, normal metoddur. Obyekt yaranandan sonra yaranıb bu da. X-in show me name-ini çağırıram. Baxaq görək, this vasitəsilə name-i görəcək mi? Görə bilmədi. Amma mən sonradan x daha doğrusu obyekt yaranandan sonra x name qoyuram. Yazıram Elşad. Console log. Hə, bunu qoyandan sonra x-in içərisində artıq name var. Amma bu name static name deyil. Bu təzə property kimi yarandı. Bu static property klasa məxsusdur. Ümumi olduğuna görə. Amma Python'da belə deyil. Python'da biraz fərqlidir. Əslində Python'da da belə deyil. Sadəcə gəlin qayıdaq Python'a bu məsələni orada bir dənə aydınlaşdıraq. Bak, klas A var. Bunun içərisində name var. Elşad. Biz bilirik də Python içərisində belə klasın içində belə yaratdığımız propertilər elə birbaşa statik olur. Metodu statik eləmək üçün üzərinə statik metod yazmaq lazım idi. Say hello. Və bu metod statik metod oldu, bu isə statik property oldu. Da. İndi baxırıq. T1 A T2 A.
JavaScript'də statik metodlar obyektin içərisinə düşmür. Gəlin, ben buranı sileyim. Fikir verirsiniz, x dəyişənin içərisində mənimsətdiyimiz obyektin içində name yoxdur. Amma Python'da var. T bir name var. Amma bu name sanki obyektin özünün deyil də klasın, əslində bu statik property'lər klasındır. Klasın özünə klasın özünə məxsusdur. Amma JavaScript'dən fərqli olaraq obyektin içərisindən ora JavaScript'də obyektin içərisindən klasın property'sinə, statik property'sinə, statik metoduna keçid yoxdur. Amma burada var keçid. Ona görə klasın metodudur da bu. Klas vasitəsilə və obyekt vasitəsilə dəyişmirəm ha. Klas vasitəsilə bunu eləyirəm arzu. İkisində də dəyişib. Mən sonradan a name təzədən Elşad yazsam, bax T1 name ikisində də dəyişdi. T1 name, T2 name ikisində də dəyişib Elşad olub. Təzədən arzu eləsəm, ikisində də dəyişdi. Niyə? Çünki hələ ki bunların özlərinin name adlı property'si yoxdur. İkisində o gördüyümüz name əslində özlər iki obyektin özünün name'i deyil də klasa məxsus statik name'dir. Özündən əvvəl yaranmış name'dir. Amma mən götürüb T1 vasitəsi ilə name'in dəyişmək istəsəm, yazsam misal üçün Əkbər yazsam, baxırıq T2-dəki name yenə arzu qalıb. Biz deyirik ki, dolayısıyla deyə bilirik ki, yəni ki, bu name yəni obyektin özünə məxsus elədir. Əslində elə deyil. Əslində, indi bu dəfə T1 obyektin içində həqiqətən name property-si yarandı. Artıq klasın name-indən qopdu bu. Klasa məxsus name-in referanslığını eləməkdən canı qurtardı. İndi öz name-i var. Ona görə T1 vasitəsilə name-i dəyişəndə T2-də dəyişməyəcək. T1 name, baxırıq. Əkbərdə T2 name. Amma hələ də arzu qalıb. Səbəb də odur ki, T1-in artıq öz name-i var. İndi istəsək, klasın içərisindəki name-i dəyişib emin eləsək, emin. T2-də hələ öz name olmadığına görə T2-də bir dəqiqə T2. A name-dən sonra dəyişdiyordu biz arzu edədik, o qədər dəyişdi. Hə, dəyişdi elə. Bunu run eləməmişəm axı. Yaxşı, bu burada klasın adını dəyişirik. Klasın name-ini dəyişib emin eləmişik. İki dənə obyekt yaratdıq. T1-in öz name-ini yaratdıq. T2-də hələ də öz name-i yoxdur da. Klasın o statik name-inə baxır. Baxırıq, bunda emindir. Amma T1-də nədir? T1-də Əkbərdir. Yəni, artıq klas vasitəsi ilə o name-i dəyişsək belə, T1 klasın name-indən qopdu. Öz name-i var deyə da klasın name-inə baxmır. Referanslığını eləmir onu. Bir şey de soruşabilirim. Bəs Python'da non-static property'lər necə yazılırdı? Non-static property'lər slot deyilən bir dəyişən yaradırıq. Belə bir dəyişən var. Bunun içərisində listlə əvvəlcədən elə bir proqramını, planını qururuq da. Name, surname yaradırıq. Amma bu da mənə çox mənasız gəlir bu şəkildə yaratmaq. Qoy, təmizləyim, təzədən yaradım. Class A. Name, surname.
Bu şəkildə yaratmaq mənə mənasız gəlir. Çünki indi fərqi görəcəyik. Bir dənə də class A yaradım aşağıda. Def init. Daha yaxşı olar ki, öz propertilərini initin içində yaradasınız. Obyekt yaranandan sonra içinə qoyasınız da, yəni belə deyim, dolayısıyla. Bax belə. Bu şəkildə artıq obyektin öz propertilərini yaratmış olursunuz. İndi mən T1 A desəm, artıq bunun yaranan anda içinə elə bil öz propertilərini qoydum. T1 name-i var, var. T2 surname-i var, var. Amma slot vasitəsilə yaradanda sonradan ona yenə də dəyər verməsək, bunları istifadə edə bilməyəcək. Planlı qururuq, amma sonradan dəyər vermək lazım idi. Onda nə edirəm mən bu planı? Elə bir başa initin içində yazardım da. Misal üçün T1 A. Dirlə baxaq görək, name və surname var mı T1-in içərisində? Slot yox, slot olmalıdır. Name, surname var. Əla, çox gözəl. Demək ki, öz propertiləri oldu. Varsa, mən istifadə edə bilirəmmi? Yox, error çıxardır. Deyir, yoxdur. İndi sonra başa düşürəm ki, mən sən demə, bunlara ya initin içində, ya sonradan çöldən, necəsə sonradan bunlara dəyər verməliyəm də. Belə. Daha onda slotu yazmayanda da elə həmən proses baş verirdi. Nə edirəm mən slotu? Düzdür mü? Slot bir dənə bizə imkan verir ki, dəyər verməsək belə, dir yazanda şey görsənsin ki, bunun belə bir propertiləri var imiş. Sən demə. Belə. Okey. JavaScript-də də obyektlər bu qədər. Obyekt yönlü proqramlaşmada digər anlayışlar da var. Misal üçün, interfeys anlayışı var, abstract anlayışı var. Encapsulation-da gördüyümüz kimi burada ancaq ikisi tətbiq olunubdur. Public və private, protected yoxdur. Əsl obyekt yönlü proqramlaşmada bunlar olmalıdır, bu sadaladığım şeylər. Python-da yoxdur. JavaScript-in, dediyim kimi, JavaScript-in üzərinə bir dənə də əlavə sanki yuxarı bir layer yazıblar. TypeScript deyilər ona. TypeScript-də interface, abstract, tiplərin statiklik məsələsini gətiriblər. Amma sonda biz götürüb TypeScript-i məcburi bir dəfə compile edib adi JavaScript-də çevirməliyik. Sonra o JavaScript-i işlətməliyik. Yəni ki, hər dəfə proqramımızı TypeScript-də yazanda bir dəfə kompilasiya eləməliyik adi JavaScript-də. Sonra o kompilasiyanı həmişə işlədirik. Belə məsələlər var. Belə yanaşmaqlarının səbəbini də mən məntiq olaraq bunda görürəm ki, belə izah edirəm özümdə ki, yəqin ki, sadə saxlamaq üçün hər şeyi bu şəkildə davranıblar. Çünki həqiqətən də Python-da, misal üçün, interfeys olmadan belə mən istədiyim şeyi eləyə bilirəm. JavaScript-də interfeys olmadan istədiyim şeyi eləyə bilirəm. Hə, API-lar yazanda çətinlik çəkirikmi? O qədər də yox, amma interfeys olsa lap əl olardı. Obyekt yönlü proqramlaşmanın elə bir konsepsiyaları orada pozulmuş. Solid qaydaları var da, solid anlayışı var. Oradakı o 5 dənə sözün birində interfeys tələb olunur. O qaydada interfeys tələb olunur. Amma interfeys yoxdur deyə biz necə əməl eləyək o qaydaya? Əməl eləyə bilmirik. Belə, yəni, igidi öldür haqqını ver məsələsidir. Belə bir çox üstünlükləri olsa da digər dillərdən, amma bu yöndə əksiklik deməzdim. Bəlkə də belə məsləhət biliblər ki, belə eləyiblər də.
sadə saxlamaq istəyirlər hər şeyi. TypeScript də maraqlı bir yanaşmadır. TypeScript-də interfeyslər filan var, amma biz onu elə bir compile edib adi JavaScript-də çeviririk. Adi JavaScript-də də çevirdin, götürüb işlədirsən də. Kompilyasiya vaxtı bizim o qoyduğumuz tiplərin yoxlanılmasıdır, nə bilim, interfeysdir və s. Ümumiyyətcə, kompilyasiya eləndən sonra interfeys deyilən bir şey qalmır. Çünki JavaScript-in, əsl JavaScript-də interfeys yoxdur də. Amma digər məsələlər kompilyasiya vaxtı qorunur, yoxlanılır. Kompilyator bizə deyir ki, bu burada düzgün əməl eləməmsən. Amma hər şey normal gedəndən sonra, hər şey düzgün qaydada əməl eləyəndən sonra, normal ki, kompilyator onu çevirir adi JavaScript-də. Baxırıq ki, elə bu kodlardır da hamısı. Bildiyimiz bu kodlardır. Belə. İndi gəlirəm başqa bir məsələyə. Python və JavaScript-də deməli error deyilən anlayış var, hansı ki biz onunla dəfələrlə qarşılaşmışıq. Syntax error-dan tutmuş, məsələn, nəyisə səhv yazanda baxırıq, ha, syntax error alındı. Bir də digər errorlar. Məsəl üçün, sıfıra bölünmə əməliyyatını səhvən eləsək, JavaScript infinity verir. Amma Python 10 bölək 0 dərhal error alırıq. Zero division error. Bu, ən asan yoludur da error çıxartmağın. Və yaxud da 10 vurulsun, string 10 vurulsun, integer 10. Üstə gəl. Type error alırıq. Bax, bu errorlar da idarəlidir, dostlar. Bu errorlar, yəni biz onları idarə edə bilirik. Mənə eşidirsiniz? Bəli, səsiz gəlir. Bəli, müəllim. Bəli, müəllim. Mən elə bildim, qırıldı əlaqə. Çünki kamera sondu yanında, elə bildim, əlaqə qırıldı. Hansı errorları? Errorların demək olar ki, əksəriyyətini biz idarə edə bilirik. Amma hansı errorları biz idarə edə bilmirik? Məsələn, syntax erroru biz tutub idarə edə bilmirik. Belə deyim də, dolayısı olan errorlar iki qrupa bölünür. Biri çevrilmə vaxtı, kompilyasiya və interpretasiya vaxtı, biri də işləyən vaxtı, runtime errorlar. İki cürə deyirlər də, kompilyasiya vaxtı çıxan errorlar və bir də işləyən vaxtı, ona da runtime errorlar deyirlər. Runtime errorların hamısını demək olar ki, biz çox rahat şəkildə idarə edə bilirik. Amma syntax erroru biz idarə edə bilmirik. İdarə eləmək nədir? Ümumiyyətcə, erroru birinci başa düşmək lazımdır ki, error xəta nədir? Xəta deyilən bir şey yoxdur da proqramlaşma dillərində. Hər şey interpretatorun nəzarəti və yaxud da kompilyatorun nəzarəti altındadır. Amma niyə proqramımız qırılır, yarımçıq dayanır? Çünki bu söhbət yuxarı səviyyəli dillərdən gedir. Aşağı səviyyəli dillərdə çox rahat şəkildə eləyə bilirik heç. Yəni ki, əməliyyat sistemi handle eləyir deyə, biz onu çox rahat şəkildə, birbaşa əməliyyat sistemi onu run eləyir deyə, biz rahat şəkildə allada bilirik əməliyyat sistemini, sistemdə ciddi problemlər yarada bilirik. Amma yuxarı səviyyəli dillərdə, Python-da və JavaScript-də ortada, İndi ona gəlirəm, Əkbər bəy. Hansında ki, ortada interpretator dayanır, bir çox problemləri interpretator özü tapır, aşkara çıxardır və proqramımızı yarımçıq kəsən elə interpretatordur. Elə deyək də, dolayısıyla. Interpretator, proqramımız yarımçıq qırılırsa error səbəbindən, xəta səbəbindən. Bu, o demək deyil ki, həqiqətən aləm uçdu, dağıldı da, yəni ki, nəsə elədik sistemə. Yox. Interpretator özü bilərəkdən problemi görən kimi işi dayandırır, saxlayır işi
Və bizə o xəta haqqında bir dəfə də bildiriş eləyir. Proqramı qırır və bildiriş eləyir. Ki biz bizim ola bilər ki, o proqram işləsəydi o xətaya rəğmən sistemdə ciddi problemlər baş verərdi. Ya pul itkisi olardı, ya nə bilim, əməliyyat sistemində başqa şeylər zədələnərdi və s. digər prosesləri zədələnərdi. Ona görə ki, ən yaxşısı elə yarımçıq saxlayıb o xətanı da göstərməkdir. Həmən xətaları Python və JavaScript xüsusi obyektlərdir onlar. Yəni xətalar özləri də xüsusi obyektlərdir. JavaScript deməli hər hansı bir xəta görəndə ona uyğun bir obyekt düzəldir və o obyekti bizə tulluyur. Həqiqətən tulluyur. Mən o tullamaq sözünü atır da bizə. O atmaq sözünü həqiqətən qəsdən istifadə elədim. 2-2 termində deyəcəm. Xətanı bizə atır və xətanı qaldırır. Xəta qaldırır və yaxud da xəta atır. Bu iki söz biri JavaScript-də keçərlidir, biri də Python-da. Python error görəndə o xətanı qaldırır. Qaldırır və proqramı dayandırır. Birinci xəta obyektinə baxaq görək o nədir? Xəta obyekti deyilən obyekt artıq bilirik nədir. Fiziki nəsə mövcud olan bir şeydir. Yaxşı, o obyektin yaranması üçün bizə klas lazım idi mı? Bəli, lazımdı. Bir də bilirik ki, klaslar bir-birindən extend ola bilir də. Misal üçün, onu böləndə sıfıra dərhal görə bilirik ki, bax, burada gördüyümüz zero division error var. Bu, əslində, bax, bu obyektin yarandığı klasın adıdır. Yəni, sanki klas zero division error adlı bir klas var. Bu klasdan indi içində nələr var yazmıram da. Bu klasdan elə bil interpretator dərhal bir obyekt yaratdı. Obyekt yaratdı. Və onu raise elədi, qaldırdı. Ona görə də bizim proqram yarımçıq dayandı və biz şey haqqında error haqqında, xəta haqqında məlumat əldə eləyə bildik. Aydındır. Demək ki, hər bir xəta üçün görürsüz başlı başına deyilmiş. Hər bir xəta üçün xüsusi klasları var imiş. Əvvəlcədən oturub fikirləşiblər. Hansı xətalar çıxa bilər? Ha, filan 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 xətalar. Hər bir xəta üçün bir klas fikirləşiblər ki, o xətanı görəndə interpretator o klasdan obyekt yaradır və raise eləyir, qaldırır. JavaScript isə onu atır. True. Biri raise eləyir. Belə deyiblər də. Yəni ad fərqli olsa da nəticə eynidir. Biri atır xətanı, biri də qaldırır. Biri true, biri də raise. Burada hələ ki raise ilə gedirik. Hə, yaxşı, bəs bilirik ki, klaslar bir-birindən extend ola bilirlər. Error klaslar da elədir. Error klasların ən başında dayananı, ən ana klas exception-dır. Bax, belə bir klas var interpretatorun içində. Bütün xətalar bundan törüyüb. Yəni, bir dənə ana klas var və digər klaslar zero division error, type error və s. bunların hamısı bunun törəmələridir. Bu da o deməkdir ki, dostlar, biz özümüz də öz custom xəta klaslarımızı yarada bilərik. Necə? Misal üçün, class öz xəta klasın. Extend eləyirəm exception klasından. Vəssalam. İndi mən rise öz xəta klasım desəm. Not defined. Niyə? Kasım yazmışsın orada. Klasım.
Fikirləşirsiz, öz errorumu, öz xüsusi mənə aid olan errorumu yaratdım. Yəni, nəticə olaraq obyektdir də, klasdır bu da. Sadəcə, digər adi obyektlərdən fərqlənir. Bu obyektlər xüsusi obyektlərdir. O da xəta üçün nəzərdə tutulur. Okey, əla. Artıq bilirik. Ona görə biz xəta görəndə, misal üçün, kodumuzda sıfıra bölünmə. Bunu tez almaq olur deyə, ona görə həmişə bunu yazıram. Sıfıra bölünməni, yəni xəta görəndə bilin ki, artıq belə bir klasımız var deyə biz o bu obyekti görürük. Yaxşı. Bayaq dedim də, interpretator niyə qışqırır ki, bu xəta var və dayandırır işi? Çünki o sanki interpretator bir adamdır və fikirləşir ki, burada xəta çıxıbsa. Bu proqramistin xəbəri yoxdur. Öngörə bilməyib bu xətanı. Və dalınca elə şeylər yaza bilər ki, bu ona ciddi ziyan vura bilər. Lütfen mən dayanım, işimi dayandırım. Və qışqırım, o qoy görsün ki, onun proqramı işləmədi də, yəni burada problem var. Amma interpretatora mən deyə bilərəm ki, dostum, sən narahat olma, burada xəta görsən, davam elə. Onun üçün həmən xətanı mən bir əhatəyə almalıyam. Okruženiyə almalıyam. Try deyilən bir açar söz, yəni bir statement var, ifadə var. If nədirsə, nə bilim, for nədirsə, bu da xüsusi bir şeydir də. Try except if else var idi, onu oxşuyur da. If bir də if'in şərt hissəsi var idi. Try'ın şərt hissəsi yoxdur. Çünki if deyil də. Bu biraz fərqli məqsəd üçün nəzərdə tutulub. 10 bölək 0 else bax belə. Bunu oxşuyur mu? İki bütöv bir statementdir. Yəni bütöv bir işi görən hissələrdə amma iki dənə daxili bloku var. Elə də try'ın bir bu daxili blok var, bir də bu daxili blok var. Bu daxili blokla bu daxili blokun Başa Hə, başa düşür. Kim başa düşmür? düşürsen? Sen Ama sesiniz gelir abi. Biz şimdi bir ele bilersiniz sesiniz gelmiyor ama biz eşidirik sizi. Tak, try. Doğrudan kim başa düşmür? Yaxşı sualdır. Kim başa düşmür bu danışdıqlarımı? Xətanın nə olduğunu bildik də, yəni qəsdi planlı şəkildə öngörülən bir şeylərdir xətalar. Elə bir xəta yoxdur ki, interpretator onu görə bilməsin. Sübutu da odur ki, hər bir hal üçün, hər bir halda yaranacaq xəta üçün özünə məxsus bir klası var onun. Bu bence çətin deyil. İndi xətanı tutmaq məsələsinə gəlirik. Xətanı başa düşdük, əla. Bəs xətanı necə tutaq? Xəta çıxacaq proqramımızda potensial olaraq xəta çıxacaq yerləri biz try except-də salırıq. Misal üçün gəlin elə dəqiq nümunədə göstərim. Birinci try except-i tamamlayaq. Try ilə except-in arasına və bu daxil try-ın daxili blokuna, bura try-ın daxili bloku deyirlər, burada Except'in daxili bloku. Try'ın daxili blokuna biz xəta çıxabilecek kodlarımızı yazırıq. Potensialı olan xətaya meyilli kodlarımızı. Əgər xəta çıxacaqsa, biz dərhal necə ki if'in ilsinə düşürdük, xəta çıxdığı anda bax biz bura düşürük. Print xəta çıxdı. Baxın. Interpretator daha qışqırmadı onu sıfıra bölürəm deyə. Xəta çıxdı. Amma buradan atlandı tez exception-in içinə. Exception-in içində də nə kod yazmışdımsa onu icra elədi. Fikirləşirsiz davam eləyirik öz icrasına. Bura pass yazsam ümumiyyətcə heç nə çıxartmayacaqdı. Artıq niyə indi heç nə çıxartmır? Çünki bilir ki, interpretator görür ki, mən try except yazmışam. Deyir ki, hə, artıq məsuliyyət məndən getdi. Özü bilir nə edir. Error çıxsa da
bilir ki davam eləmək. Yəni öz məsuliyyət proqramistində artıq. Ora try except qoyursa fərqində o error-un çıxacağını. Aydındır. Ona görə işini dayandırmır və qışqırmır bizə. Əla. İndi gəlin bunu konkret nümunə ilə göstərək də. Su sayğacı məsələsində yadımızdadırsa başlanğıc dəyər inputla götürürdük biz başlanğıc dəyəri. Sayğacın başlanğıc dəyərini daxil edin. İndi o birisiləri yazmıram da. Sonra bunu nə edirdik? Yoxluyurduq. If başlanğıc dəyər is numeric. Bu bizə true qaytarırdısa deyirdik ki hə, onda integerə çevir. Yoxsa təzdən sorur. Həmən şeyi indi try catch-lə eləyəcəm. Necə eləyə bilərəm? Try except-lə. Və başlanğıc dəyər int başlanğıc dəyər. Burada problem çıxa bilər. Hansı problem? Input məndən nəsə daxil eləməyimi istəyəcək. Mən bura 1, 2, 3, 4, 5 daxil eləsəm, elə bil sanki belə bir string yaratdım. Bura mənim səhvimdə. Sonra da həmən bu stringi integerə çevriləndə çevriləcəkmi? Enter-ə basaq. Çevrildi. Print başlanğıc dəyər. Bir də yazıram. 1, 2, 3, 4, 5, 6. Enter basım. Şübhəsiz çevirdi və error çıxmadı. Amma istifadəçi həmişə səhv eləməyə meyilli olur da. 1, 2, 3, 4 əvəzinə bura bir dənə də başqa şey yazdı. Bunu integer funksiya, integer klası həqiqi integerə çevirə bilməyəcək və value error. Bu dəfə də başqa bir error növü aldıq. Value error. Potensial errorlu hissədir mi kodumuzda, proqramımızda? Potensial erroru var da. Demək ki, mən kodlarımı, bu hissəni indi əvvəlində, sonunda başqa kodlar da ola bilərdi. İndi bu hissədə bilirəm ki, problem çıxa bilərdi ya. Götürürəm buranı, try except-in içərisində salıram. Try except-dən kənarda başlanğıc dəyər print eləməyə çalışıram. İndi run eləyirəm. 1, 2, 3, 4, 5. Enter-ə bastım. Burada xəta çıxmadı deyə. Heç except-in içinə də düşmədik. Davam elədik, gəldik print-ə qədər çatdıq. Amma səhv eləyirəm indi. Integer-ə bax, burada gəlib, bu string gəlib bu dəyişənə düşəcək. Problem burada yaranacaq. Buradan sonra davam eləyə bilməyəcək. Amma davam elədik. Niyə? Çünki burada error yarandı. Integerə düşmədik. Bu hansı yerdə error yaranmışdısa, gəlin anlaşıqlı olması üçün bir dənə də print yazım. Try-ın içindəki print. Try-dan kənardakı print. Başlanğıc dəyər. Bir də başdan gedək. 1, 2, 3, 4, 5. Baxın, hər iki printin ikisi də çıxdı. Niyə? Çünki addım-addım gedək də inputa nə yazmışdımsa gəldi, düşdü bu dəyərə, string kimi. Bu dəyişənə. Sonra bu dəyişənin içindəkini götürüb integerə çevirib təzdən özünə mənimsətdim. 1, 2, 3, 4, 5 olduğuna görə normal şəkildə çevrildi, xəta çıxmadı və biz interpretatorımız gəldi bu sətrə. Bu sətirdə xəta çıxmadı deyə növbəti sətrə rahat şəkildə keçdi, buranı print elədi, except-də də düşmədi, çünki xəta çıxmamışdı və düşdü lap aşağı, bunu da sonda icra elədi. Amma, indi baxın, yenə başdan gedib. Bu string, inputda daxil elədiyim bu string gəldi, dəyişənə mənimsəndi. Sonra interpretator gəldi. Burada həmən o dəyişənin içindəki stringi integerə çevirib təzən özünə mənimsətmək istəyəndə xəta çıxdı. Və davam eləmədi. Bax, fikir verirsiniz, bu printə gəlib çatmadıq.
İnterpretator burada xəta görən kimi dərhal atladı, gəldi Exception-in içinə. Exception-in içində də pass gördü deyə gördü ki, burada da iş eləmirik. Davam elədi. Dayandırmadı ama proqramımızı. Ona görə kənardakı print-ə qədər gəlib çatdıq. Yarımçıq kəsilmədi ama proqramımız. Düzdür. Bu xətalı sətirdən sonraki sətirlər, try-ın içindəki sonraki sətirlər icra olunmadı. Ama try-dən çöldəkiləri icra eləməyə davam elədi. Pass-in də except-in də içində nəsə yazaq? Print xəta baş verdi. Sadəcə mesaj kimi göstərirəm. Görürsünüz, burada xəta baş verdi deyə davam eləmədi. Bu print çıxmadı. Buradan birbaşa atladı, gəldi Exception içinə. Exception içindəkini print elədi, amma yenə də işini davam elətdirdi. Dayanmadı. Getdik. Artıq proqramımızda nə qədər kodlar varsa, hamısı icra oluna-oluna getməyə davam eləyəcək. Aydındır. Bu şəkildə Bir də şey de biz... sorsun. Aha, buyurun. Buyurun, buyurun. Bəs exception'ı belə deyim de bir value kimi ala bilərik. Elə onu deyəcəydim indi. Aha. Davam elədik. Amma xəta baş verdi exception'ın içərisində. İndi siz dediğinizə gəldik. Exception içərisində xəta baş verdi mesajı çıxardıram. Amma bəzən nə olsun ki, mən özüm try exception içində salmışam da xətalı yeri. Xəta çıxanda mən özüm üçün bilmək istəyirəm ki, nə xəta baş verib. Hətta müxtəlif xətalar üçün fərqli davranmaq istəyirəm. Onda Except'in ikinci bir hissəsi var. Deyir ki, sən hansı xəta üçün bu hansı error idi? Value error'du da, düzdür mü? Value error klasından yaranmış xətaydı. Mən deyirəm ki, bu Except'i qoyuram, deyirəm value error görsən, klasın adını yazıram da, bu klasdan yaranmış obyekt görsən, onda bu Except işləsin. Ama o obyekt yarananda da her hansı bir dəyişənə düşməyini istəyirəm. Tuturam da elə bil xətaları tam olaraq ələ keçirdirəm. Tələ qurub ələ keçirdirəm. As her hansı bir dəyişən, z dəyişəni. Adətən buna x, exception sözün qısaldılmış formasında qoyurlar dəyişən adını və yaxud da r, nə səbəb belə error sözünün qısadı. Belə yazırıq. Baxın, indi run edirəm. Səhv yazıram. Exception'a düşdüm. Səbəb də odur ki, çıxan xəta həqiqətən də bu klasdan yaranmış bu tip xətaydı. Amma mən bura type error başqa klasın xətasını, başqa xətanı gözləsəydim, artıq burada çıxacaq erroru tuta bilmirəm. Bu exception'ım işləməyəcək indi. Baxın. Tuta bilmədim. Səbəb də odur ki, value error xətası çıxıb, amma mən bu exception içərisində type error gözləyirdim. Heç nə yazmasaq, bütün errorları tuta bilir except. Hamısı üçün keçərlidir. Amma konkret gözlədiyim xəta varsa, onun adını yazanda, bu xəta çıxarsa tutacaq. Başqa xətalar çıxarsa tuta bilməyəcəyik. Amma istəyirik ki, onları da tutaq. Onda nə edirik? Exception'larımızı davam edirik. İkinci exception'ımı yazıram. Value error. Və burada yazıram xəta baş verdi. Xətanın növü type error idi. Mesajı error'un özünü string'e çevirəndə Çin'de bir property var. Onu bize verecek mesaj. Burada da deyirəm print xəta baş verdi. Xətanın növü value error idi. Mesajı probel qoyaq. Mesajı isə
Mesajı isə artıq iki növ xətanı tuta bilirəm çox rahat şəkildə. Run eləyək. Ara gəldim, çıxdım mən. Xəta baş verdi. Xətanın növü value error idi. Görürsünüz, type error'a düşə bilmədim. Amma yenə də yan keçmədi də mənim tələmdən. Kurduğum tələdən keçə bilmədi. Value error da gəldi işte. O if else if else-lər var idi. Ona bənzəyir. Type error, value error. Bunları tutur. Okay. Davam edirik. Yaxşı, digər bütün errorları bu ikisinə aid bu imkan bizə, yəni belə çoxlu exception yazmaq bizə imkan verir ki, hər xəta üçün ona məxsus davranaq. Misal üçün, type errorda mən nəsə başqa bir şey eləmək istəyə bilərəm də, proqramımda nəsə başqa cürə davranmağını istəyə bilərəm. Value error çıxanda başqa cürə davranmağını istəyərəm. Amma digər bütün hallarda proqramım qırılmasın deyə sanki if-in else-inə düşürük. De, if else, if else, if else, else, if else, if else, if gəlirik. Bunların heç biri olmasa deyirəm ki, ən azından else-da bu olsun. Elə də xətalarda deyirəm, əgər bu yuxarıda sadaladığım xətalardan deyilsə, amma yenə də xəta varsa, proqramım qırılmasın. Ana klasın adını yazıram. Deyirəm ki, bunlardan heç biri deyilsə, bilirəm ki, digər, elə bunlar da daxil olmaqla, digər errorların hamısının ana klası hansıdır, exception-dır də. Bunu qoysam, digərlərin hamısını tutacaq. Print, xəta baş verdi, naməlum xəta idi. İndi run eləyək. Run. Value error alacağım. Aldım. Gəlin burada qəsdi başqa xətalar yaradaq. Onsuz da gələk onu. İndi type error alacağım. Bura düşəcəm. Value-ya yox. Küçü versi type error idi. Mesajı da İnterpretator hətta mesaj da qoyur, bizə göndərir ki, bax, xətan bundan qaynaqlanırdı. Başqa bir xəta 10 bölək 0. Nə type error olacaq, nə value error olacaq. Tamam fərqli xətadır. Zero division-da 1 yard. Fikirəsiz, xəta baş verdi. Naməlum xəta idi. Bilmədik nə xəta, amma yenə də proqramımız dayanmadı. Fikirəsiz, daha idarəli oldu hər şey. Value error, exception error. İndi olur ki, bəzən, bax, bayaqki nümunəyə qaydaq. Fikir verirsinizsə, bütün 3 sətir kodumu bir yerə yazmışam. Olur ki, 100 sətirlik kod olur. Onun hamısını try-in içərisinə yazmaq, soldan məsafə qoyub, biraz narahatçılıq yaradır. Da. Mənə xoş gəlmir ki, kodlarımı hamısını try-in içinə qoyum. Dəqiq bilirəm ki, harada çıxacaq xəta. Dəqiq bilirəm, harada çıxacaq xəta. Bu 3 xətadan, özündən əvvəlkilər heç, amma özündən sonrakılar bu printin olması üçün gərək burada xəta çıxmasın da bu printin işləməsi üçün. Burada xəta çıxmasa, bilirəm ki, print işləyəcək. Mən bu printi niyə try-in içərisinə qoyub beynimi qarışdırıram? Belə də yaza bilərdim, bax. Try exception bir də Python-a aiddir bu. Bir də else hissəsi var. Else hissəsi nə vaxt işləyəcək? Əgər try-in içində xəta çıxmasa, yəni ki, try-in içində xəta çıxdısa, else-a düşməyəcəyik, bu exception-lardan hansınsa birinə düşəcəyik. Düşə bilməsək belə, else-a düşə bilməyəcəyik də, yəni ki, xəta baş verdisə, else-a gəlmirik. Amma try-in içindəki kodlar, daxili kodları normal işlədirsə, onda else-a düşürük. Yoxlayaq, problemsiz
Fikirləşirsiniz, try-ın içindəki print. Gəldi, yılsa düşdü. Belə kodlarımızın error çıxmadan sonraki hissəsini də səliqəli şəkildə yılsın altına yığa bilərik ki, beynimiz daha rahat seçsin ki, hə, xəta çıxmasa bunlar baş verəcək. Yoxsa ardıcıl yazılanda, hər şeyi try-ın içində dolduranda biraz göz oxunaqlığı itir. Mənim xoşuma gəlir şəxsən bu Python'daki try-ın yılsı. Digər dillərdə try-ın yılsı yoxdur. Amma bunda var. Kimin üçünsə bu mənasız ola bilər. Mənə niyəsə xoş gəlir. Okey. Yıls hissəsi var. Bir də arkadaşlar, bax fikir verirsinizsə, xəta çıxanda except-in içinə düşürəm. Yəni, digər kodlar icra olun. Yəni, yaxşı, yılsı qoyaq bir kənara. Print. Print bu xəta çıxa biləcək sətirdən sonra yazılıbdır da. Mən artıq proqramist olaraq şuurlu şəkildə printi bundan sonraya qoyuram ki, xəta çıxmasa print icra olunsun. Demək ki, bu print mənim üçün o qədər də mahiyyət kəsb eləmir. Necə mahiyyət kəsb eləmir? Xəta çıxmasa işləməyə hə, mənim üçün lazımdır. Amma xəta çıxsa işləməməlidir. Bu tipli kodlarımızı hə, xətadan sonraya yaza bilərik və yaxud da ilxısın içərisində yaza bilərik. Amma bəzən elə olur ki, elə kodlarımız var ki, o xəta çıxsa da, çıxmasa da mütləq icra olunmasını istəyirik. Deyirəm ki, xəta çıxsa da, çıxmasa da, dünya dağılsa da, bu kod mütləq işləsin. Onda try except-in bir də finally hissəsi var. Finally. Finally. Finally-nin içərisinə yazdığımız kodlar xəta çıxsa da və xəta çıxsa da finally icra olundu. Xəta çıxmasa da finally icra olundu. Buradakı finally-nin üstünlüyü return-dən də çoxdur. Yoxsa fərqlidir burada? Necə? Hə, yəni demək istəyirsiniz ki, bu try except əgər funksiyanın içində olsaydı. Aha. Və buralarda misal üçün burada bir return olsaydı. Onu demək istəyirsiniz? Bəli, bəli, bəli. Finally, əlbəttə ki, mütləq, yəni adından da görsəndə ki, mütləq işləməlidir. Sadəcə JavaScript-də işləyir, burada bilmirəm. İşləyəcək yoxsa yox, baxaq görək. İşlədi. Yəni, return olsa da, olmasa da mütləq. Yəni, return fikir versiz finally-dən əvvəl olur. Amma yenə də finally işlədi. Yəni, mənim iddiam doğru çıxdı. Yəni, finally-ə yazdığımız şey mütləq dünya dağılsa da icra olunmalıdır. Yox, bu return try-dan əvvəl olsaydı, onda heç o şeyin mahiyyəti qalmır da. Təbii ki, try-a girmədən... Try-a girmiriksə, bu finally-ə də icra. Yəni, Final'ın içinin icra olunması üçün try-a girməyimiz lazımdır. Try-a da girsək, fərqi yoxdur. Exception'ın içərisində, try-ın içərisində, harada return qoyuruqsa, finally. Yəni ki, dolayısıyla dünya dağılsa da finally icra olunmalıdır. Okey, bax... Xətaların idarə olunması bu idi. Bəs özümüz necə xəta yarada bilirik? Ya birbaşa ana klasla rise exception aləm dəydi bir-birinə. Özüm məcburi xəta yaratdım. Mesajında qoydum. Beynlərdə sual yaranır ki, xəta nəyə lazımdır? Lazımdır, arkadaşlar. Xəta sənin o ingilisində aware of sözü var. Yəni ki, farkındasan, türklər demiş yana, fərqindəliyi bildirir ki, qardaş, sən
Səhvin fərqindəyəm mən. Xətalar bunun üçündür. İndi siz proqramlar yazanda, birazdan indi modulları keçəcək də, modullara parçalanmanı. Proqramlar yazanda modullara parçalayasınız proqramlarınızı. Hər modulun içərisində xüsusi bir klaslar olacaq, onun içində obyektlər filan. Hər bir klasda özü spesifik bir iş görməlidir də, bir obyekti təmsil eləməlidir. Bunu da yadınızda saxlayın. Solid qaydalarından biridir. Bir obyekt bir iş görməlidir. Yəni ki, mən klas fikirləşə bilərəm ki, klas çoxlu metodlar toplusudur və götürüm bir dənə A klası yaradım. Klas A yaradım. İçində biri toplama əmri görsün, toplama işi görsün. Bir metodum self də yazar. Bir metodum nə bilim misal üçün geçsin işıqları söndürsün. Ayrı-ayrı iş, dəxilisiz bir-birindən ayrı-ayrı işlər görən metodlar qoyuram. Bu artıq mənasız mahiyyə, solid qaydasını pozmuş olduq. Klas və obyekt real həyatdakı obyekti təmsil edir də. Yəni maşınım mənim, yəni avtomobilim durub şahmat oynasa məndən maşının xüsusiyyətinə ziddir də. Necə bir misal çəkim? Yəni ki mən motosiklla uça bilmərəm. Yəni motosikl həm də uçursa artıq bu motosikl deyil də. Məsələn, yəni bir obyekt bir işi görməlidir. Bir fiziki obyekti təmsil etməlidir. Maşındırsa maşın olmalıdır. Orada quşun sən xüsusiyyətlərini qoymamalısan ora. Ona görə də yəni ki, biz proqramlarımızı yazanda modullarımızı elə qurmalıyıq, klaslarımızı o şəkildə yazmalıyıq. Və klaslar da sərbəst, yəni ki, klaslar elə yazılmalıdır ki, proqramlarımızı elə yazmalıyıq ki, ümumiyyətcə, funksiyalarımız olsun, klaslarımız olsun. Onu götürüb başqa bir proqramda istifadə edəndə təkcə onun özünü, orada da işləsin, orada da faydalı bir şey olsun. Yəni ki, bütöv proqramımızın hansısa bir hissəsindən asılı olmasın ki, bu proqramın orasında bir dəyişən var idi, başqa bir klasın içində bir dəyişən var idi. Bu birisi klas, o birisi klasın içindəki o dəyişənsiz işləyə bilmir. Elə yazmamalıyıq. Tamamilə independent modullar, independent klaslar, funksiyalar yazmalıyıq ki, spesifik bir işi görən, yəni ki, onun üçün fərqi yoxdur hansı proyektin hissəsidir də. Hara qoysam işləsin. Buradan kopyalayıb başqa proyektimdə istifadə eləyəndə də işləsin. Ona görə tam independent eləmək üçün klaslarımızın metodları işləyəndə və yaxud da funksiyalarımız işləyəndə necə ki, ətraf aləmdən giriş vasitəsi ilə nəsə alırdı, qlobal dəyişənlərdən deyirəm ki, qaçmaq lazımdır də. Elə də içəridə yaranacaq problemləri exception vasitəsi ilə biz xəbərdar eləməliyik ətraf aləmi. İçəridə əgər abstraktlaşdırmaq yox, independent eləmək. Yəni, asılılıqsız, nə tər deyirlər ona? Nizavismi də, yəni ki, sərbəst. Yəni, def topla funksiyam varsa, bunu misal üçün, bu topla funksiyasını elektron mağaza proyektimdə də götürüb işlədə bilim. Həmən bundan götürüb başqa bir proyektimə də qoya bilim ki, misal üçün, təhsil nazirliyinin hansısa bir proyekti. Orada da istifadə edə bilim. Topla-topla işi görəcək ancaq. Onun üçün fərqi yoxdur. Çöldən X, Y, çöldən nə gəlirsə, o ancaq girişlə qəbul edir. Nə çölə vermək lazımdırsa, return-dən kənara atır da. Düzdür mü? Artıq independentdir. Bu topla funksiyası üçün ətraf aləm vacib deyil. Onun üçün vacib də deyil, o hansı proyektin içində iştirak edir. Deyir ki, qardaş, girişimdən mənə içəri, mən qapalı məkanım, girişimdən içəri nəsə ötür, mən görəcəyim işi görüb sənə return edəcəm. Amma tutub, yəni X-ə integer əvəzinə, float əvəzinə strip qoyanda, bu deməlidir ki, problem var. Sən mənə səhv bir şey vermisən. Yəni, exception rise eləməlidir.
Burada əgər mən indi bak, topla funksiyasını çağırıram. 5, 10 ötürürəm. Problemsiz işləyir. Amma belə də yazsam problemsiz işləyəcək. Çünki string 5-i mən integerə çevirirəm deyə təzdən işləyir. Amma mən bura salam yazsam funksiyam qırılacaq. Error verəcək. Yaxşı bir şeydir. Demək ki, bu topla funksiyasını hansısa proyektin içine qoyanda mən bunu premoy çağırmamalıyam. Ama belə try exep'le çağırmalıyam. Da artıq ucu qalanı öz o proyektdəki ehtiyaclarımızdan asılıdır. Necə eləyəcək try exep'imizi. Gözü topla funksiyası həm ətraf aləmindən tamamilə asılı olmadı. Yəni həm bunu götürüb bu proyekt A proyektimdə, B proyektimdə harda istəsəm istifadə edə bilərəm və error qalxır. Amma öz errorlarımı da qaldırmaq bəzən faydalı olur. Mən çıxacaq xətaları burada tuturam və özümə uyğun bir error çıxardıram. Deyirəm ki rise exception içinde bir de error qaldırıram. Rise exception misal üçün de kardeş ötürdüğün değerlere fikir ver. Artık böyle bir error çıkmayacak. Benim xüsusi errorum çıkacak. Topla salam 5. Ne deyir? Deyir kardeş ötürdüğün value error niye çıktı? Ha, bu traceback'dir. Neden hara keçib onu göstər. Ha, exception. Kardeş, ötürdüğün değerlere fikir ver. Burada da mən tutup bunu proyektimin içinde, try exception içinde çağırsaydım. Görürsünüz, mənim artık funksiyam özü ətraf aləmdən error vasitəsilə danışır. Ətraf aləmə xətasını başa salır ki, sən nə problem çıxartmışsan. Və yaxud da exception-dan özümə bir klas düzəldərdim. Klas, öz xəta klasım. Heç əlavə etməyə ehtiyac yoxdur. Burada öz xəta klasım. Amma hansı keyword vasitəsilə rise qaldırıram? Rise keywordundan. Interpretatorda sanki arxada error çıxanda, sanki arxada rise ilə bizə error çıxardır da. İndi errorun tipini konkret qoyuram. Öz xəta klasım as error. Vəssalam. Artıq öz xəta klasımdan yaranan erroru bir tuta bilirəm çox rahat. Yəni elə bir ki, məna olaraq, mahiyyət olaraq proqramımızı daha anlaşıqlı, daha real həyata uyğunlaşdıra bilirik. Və proqramistlər də daha rahat fikirləşib proqramlar qura bilirlər. Bu şəkildə olanda beynimizə daha rahat olur axı. Real həyata uyğunlaşdıra bilirik deyə. Aydın da. Bax belə. JavaScript-də necə edirik bunu? Bunu deyim sonra keçən modullara. Necə ki ehtimal eləmişdim ki çox vaxt sərf olunacaq. Həqiqətən də çox vaxt sərf olundu. Səbr eləyin, çox xahiş edirəm. Bir saat artıq olsun da nə olar ki. Son dərsimizdir də, yəni bundan sonra da teoriya falan işə keçməyəcəyik. Eyni şey JavaScript-də də var. Try. Python-da belə mötəzələr yoxdur deyə biz belə eləyirdik. Amma JavaScript-də var deyə o iki nöqtəyə ehtiyac yoxdur. Try-ın daxili blokunu yazırıq. Python-da except-di, burada catch-di. Tut. Demektir. Catch.
Necə ki exception burada daxili şeyini yazırdıq da error'u tutmaq üçün. Burada da catch'in bu yəni giriş hissəsi, mötərizə hissəsi var. Daha doğrusu bu hissəsi var, amma mötərizədə yazmaq lazımdır. Yoxdursa belə boş saxlayırıq. Try catch. İndi gəlin burada bir error qaldıraq. Hə. Python'da error'u necə özümüz qaldırırdıq? Rise ilə qaldırırdıq. Burada isə through ilə qaldırırıq. Through. String'dən biz error through eləyə bilirik. Burada biraz qəribə yanaşıqlar məsələyə. Xəta çıxdı. Print console. Try'ın içində xəta çıxdığına görə biz indi catch'in içərisindəyik. Görürsünüz, birbaşa burada error çıxdı, error qəsdən qaldırdıq. İndi hesablama vaxtı çıxa bilərdi o error. Tamam, başqa bir səbəblərdən çıxa bilərdi. Çıxdı və biz də catch'in içərisinə düşdük. Konkret hansı error, hansı şeydən qaynaqlanan, daha doğrusu xətanın mesajı, xətanın növünü istəyiriksə, eyni oradakı kimi catch-dan, except-dan sonra nəsə yazırdıq ora. Burada da catch-dan sonra yazırıq, amma mötərizənin içində yazmalıyıq. Exception, burada da exception klası var. As error. Yox, burada as keyword-ü yoxdur. Elə birbaşa belə yazırıq. Exception error nəsə də bu adi dəyişən adıdır. Gəlin error-ı print eləyə. Özümüzdə mesaj yazmayaq. Ups. Başlayırdı burada. Unexpected identifier. Hə, üzrlü hesab eləyin. Mən üçüncü bir dillə qarışdırdım. Burada dostlar, JavaScript-də elə birbaşa variable-ın adını yazırıq. Bəs salam. Belə. Xəta çıxdı. Belə. Bunun else hissəsi yoxdur. Amma final hissəsi var. Finally nə olurdu? Burada error çıxanda catch-a düşürdük. Çıxmasa ilə burada davam edirdi hər şeyə. Finally nə inirdi? Xəta çıxsa da, çıxmasa da biz finalın içərisindəki kodları mütləq icra edirdik. Xəta çıxdı, icra elədik. Xəta çıxmayacaq, amma yenə də finalın içərisi icra olundu. Belə. JavaScript-də də ümumiyyətcə error anlayışını anlayışı birinci Python-da öyrənirik deyə JavaScript-də çox uzun-uzadı getmirəm də. Onların sadəcə konkret qarşılıqlarını şeyləm. Da bir də burada JavaScript-də demirəm ki, error əslində obyekt deyə bilər. Ona görə tez bitirmiş olduq. İndi keçirik modullara. Buna aid sual var. Dostlar, errorlar, xətalara aid sual kimə çatmadı? Misal üçün, Züleyxa xanım mənə izah eləsin, görüm, errorlar nədir əslində? Nə başa düşdü Züleyxa xanım? Buradasınız, Züleyxa xanım. Züleyxa xanım deyəsən eşitmir, bir dənə baxaq görək. Buradadır Züleyxa xanım, amma biz onu eşitmirik. Kim başa, Əkbər bəy, başa sala bilərsiniz? Errorlar mən belə başa düşdüm errorları, eşitirsiniz mənə? Aha.
O bir nədir deyim? Lor dilində desəm, mənə görə bir funksiya kimi də hansı ki, sadəcə olaraq xətanın başa salın ki, qarşısını al. O demək deyil ki, yəni ki, ondan sonra funksiya işləyə bilməz və yaxud kodun özü. Sadəcə olaraq bir xəbərdarlıq kimi hansı ki, keçmək olur. Bəli. Olur, Amma başa biz əgər onu əhatə eləmiriksə, ona tələ qrup tutmuruqsa, interpretator proqramı dayandırır eroru görəndə ki, bəli. aləm dəyməsin bir-birinə. Amma biz onu tutanda, ətrafına o try catch-ləri, try exception-ləri qoyanda, interpretator rahat olur ki, artıq bunun xəbəri var. Mən dayandırıb qışqır bağır salmağıma ehtiyac yoxdur. Mən işimi görüm, davam edeyim. Bu özü bilir neyini. Bax belə. Bəli. Əslində exception-ların özü də nəymiş? Obyekt imiş. Hansısa klaslardan yaranmış obyektləri götürüb interpretator yaradı bu obyekti bizə atır. Ya Python-da qaldırır deməliyik, çünki rise keyword-ündən gördük. Olur. Burada da through, yəni atır. Üstümüzə tullayır. Aydındır? Yəni bax budur. Özümüz də deməli rise təzə bir exception eləmək istəyəndə Python-da through deməliyik. Daha doğrusu JavaScript-də through deməliyik. Python-da isə rise keyword-ündən bu baş verir. Belə. İndi istəyirsiniz 2 dəqiqəlik fasiləyə olan edək və modul bəhsinə keçək. Modullar nədir? Mən hər şey, bütün misalları sizə Jupyter Notebook'da göstərirəm də. Çünki bura rahatdır. İnterfeys adı çox qəşəngdir. Amma real proqramlar burada yazılmır. Real proqramlar bilirik ki, harada yazılır? Visual Studio. Professional editor var. Yox, Final. failların içində yazılır. Ha, file. Onu demək istəyirəm. Visual Studio kod sadəcə o faylın içərisində yaza bilmək üçün bir editordur. Vəssalam, başqa bir şey, bir mahiyyəti yoxdur. Elə kakras keçən dəfə Azərsunu, bax, fikir verirsiniz, faylın içində yazmışdıq. Azərsu deyiləmək, yəni ki, o su sayğacı. Faylın adını Azərsu qoymuşuq sadəcə. Aydındır, faylın içində yazdım. İndi bu elə də böyük proqram deyildi deyə 47 sətirlik kod yazmışıq. Hər şeyi bir faylın içində yazmışıq. Olur ki, proqramlar 1000 sətir, 2000 sətir, 5000 sətir, 10000 sətir yer tutur. Hətta daha çox. Onda hamısını, bütün kodlarımızı bir faylın içərisinə yazmaq. Daha doğrusu kodlarımızı biz parçalayıb, 1000 sətirdir. Bunu yazanda biz funksiyaları falan bilmirdik də, düzdür mü? Amma indi baxsaq bu kodlara görərik ki, sən demə biz funksiyalarımız, bu buradakı bütün kodların əksəriyyətini parçalayıb xırda funksiyalara parçalaya bilərdik. Hətta klaslar belə yaza bilərdik, obyekt yönlü yanaşa bilərdik. İstəsəz bu proqramı bir də təzədən obyekt yönlü yazarıq. Amma olur ki, funksiyalara və klaslara parçalayanda da proqramlarımızı həddən artıq böyük sətirlər eləyir də. Yəni ki, gəlir 10.000 sətirə, 20.000 sətirə çıxır. Bunun hamısını bir faylın içinə yazmaq yaxşı bir şey deyil. Onda nə edirik? Götürürük funksiya proqramımızı modullara parçalayırıq. Kiçik-kiçik modullara. Necə ki, kodlarımızı funksiyalar vasitəsilə paketləşdirmirdik, qruplaşdırırdıq da. Elə də kodlarımızı paylaşdıra bilərik müxtəlif faylların içərisinə. Gəlin eləyək. Bunu silim mi görəsən? Yox, bu heyfdir. Make test bir folder yaradaq. Keçək onun içərisinə. Olur. Aha, iki dənə fayl yaradıram. Biri olsun riyazi funksiyalar.py
Biri də olsun. Sətirlərlə iş.py. Bir dənə də olsun. Adını qoyaq bunda main.py. Bax, bu üç faylım, üçü də bir yerdə bir dənə bütün proyektimi qurmaq üçün istifadə edəcəm. 5 dəqiqə fasilə verək, çay fasiləsi, yoxsa davam edeyim mi? Yəni fasilə verək, Nazar. Hə, 3 dəqiqə, 5 dəqiqə, indi 18-dir də. 23-də hamımız burada olaq. Yaxşı. Tamam. Mən indi müvəqqəti pauza verirəm rekorda. Rovno 25-də hamımız burada olaq. Oldu. Rejim. Okey. Başladıq. Hamı burada da ümid edirəm ki. Aha, bir proqramı, bir bütöv bir applicationı mənə intervyu suallar vermişdilər. Açıq sual sample-ı, onu praktik olaraq göstərsəm olar gələn dəfə. Əlbəttə ki, istəsəz elə dərsdən sonra da baxa bilərik. Yəni, bitirəndən sonra təkcə ikimiz bir dənə baxarıq. Ya göndərin mənə elə indidən e-mail kimi, dursun poçtada. Dərsdən sonra bir çay çörək yiyərəm, sonra baxaram. Oldu, davam edək. Yəni ki, bütöv bir proyekt, indiyənə qədər istifadə elədiyimiz yüzlərlə, minlərlə proyektlər var da, heç fərqində də deyilik ki, onun arxasında nələr dayanıb. Bax, onlar da, o proyektlər parçalanıb hissələrə. Yəni ki, içində funksiyalar klaslara mütləq parçalanmalıdır, məntiq olaraq, məni olaraq. Rahatçılıq olaraq parçalanmalıdır, amma o funksiyalar klaslarda hamısı eyni yerdə yazılmamalıdır, eyni faylların içində yazılmamalıdır. Onlar da bir fayllara parçalanmalıdır. Bunlara fayl deməyəcək, modullar deməyəcək. Modullara parçalanmalıdır ki, hansı modul harada lazım olanda biz onu həmən vaxtı daxil edib istifadə edək. Bu da niyə mən indi editora gəldim, Jupyter-də göstərməm. Jupyter notebook proyekt yazmaq üçün deyil. Burada kiçik nümunələr göstərmək üçün əlverişli bir şeydir. Əsl proyekt fayllarla yazılan proyektdir də. Script mod deyək. Nümunə gətirirəm. Bax, proqramım var. Bunun içində funksiya olsun. Dev başlanğıc. Biraz böyüdüm bunu. Belə yaxşıdır. Başlanğıc funksiyam var main pyin içində. Bax görürsüz 3 dənə fərqli fayldır. Eyni folderin, eyni papkanın içində yaratmışam. Başlanğıc funksiya print salam mən programın ilk funksiyasıyam. Gedə bu funksiyamızı işlədək interpretatorda, terminalda. Python 3 mainpy funksiyanı yaratdım, amma çağırmadım. Əla, salam, mən proqramın ilk funksiyasıyam. Və yaxud da burada da bizə Visual Studio Code imkan verir ki, burada da işlədək də aşağıda nəticəni dərhal görək. Salam, mən proqramın ilk funksiyasıyam. Əla, çox gözəl, super. Amma hər şeyi main-in içində yazmıram. Gedirəm riyazi funksiyalar faylımın içərisinə. Deyirəm ki, def topla x, y, return x plus y, def qüvvətə yüksəld x, y, return x üstü y və s. Halbuki bu funksiyalar var, hazır. Sadəcə nümunə olsun deyə, uyğun nümunə olsun deyə belə eləyirəm. Riyazi funksiyalar modulumun içərisində, fayl demirəm, amma modulumun içərisində belə funksiyalar yazdım. Klas da yaza bilərəm, yazarım onu da. Sətirlərlə iş, gəlin burada sətirlərlə iş demiyək. Ama deyirəm ki, rename edək bunu. Maşın. Maşın klasıdır. Avtomobil deyək də.
Avtomobil. Avtomobil klasım modulumun içərisində klas yaradıram. Car. Nə bilim, manufacturer. Model. Mileage. Vesaire. Belə sadə bir şey qalsın burada. Aha, bax bu modul riyazi funksiyaların içine yazdığım funksiyalarda avtomobil faylımın içerisinde yazdığım klasda mənə bax əsas proqramımda lazım olacaq. Əsas proqramımda onları necə istifadə edə bilərəm? Fərqli fayldadılar. Eyni yerdə olsaydı yuxarıda yazıb aşağıda da çağırardım. Amma bu dəqiqə onlar fərqli yerdədilər. Bunun üçün dostlar Python'da import deyilən bir anlayış var. Importun vasitəsilə mən modulu daxil eləyirəm. Modulun içində olanları daxil eləyirəm öz digər faylın içinə, digər kodun içinə. Import mainpy mənə lazımdır riyazi funksiyalar. Faylın adı nədir? Riyazi funksiyalar. Riyazi funksiyalar. Bu şəkildə import eləyəndə nöqtə pay falan yazmıram. Faylın sonundakı paya yazmağa ehtiyac yoxdur. Faylın adını yazdım. Çünki fayl, bu fayl artıq fayl sayılmır da mənim üçün. Modul sayılır. Modul. Moduldur. Modulu import elədim. İndi gəlin başlanğıc funksiyasının içində. Görək bu riyazi funksiyalar. Əslində bu da dəyişəndir. Bak, bu dəyişəndir. Funksiyanın faylın adına uyğun bir dəyişən yaratdım. Ama Python neyi nədir? Getdi, bu faylı tapdı, içərisini oxudu. Belə bir dəyişən yaratdı mainpy-in içində və onun içindəki bu faylın içindəki funksiyaların adlarını yığdı. Bax bunun içində. Sanki elə bir bu bir dəyişəndir. O dəyişənə bir obyekt mənimsətmişəm. O obyektin də içində indi olacaq topla metodu, qüvvətə yüksəlt metodu. Daha doğrusu metod yox, funksiyası. Baxaq indi. Kimisi riyazi funksiyalar. Modul. Print elədik modul var. Aha, indi dirlən içinə baxaq görək nə var, nə yox. Dir içərisini tam göstərir. Axı. Dirdən içərisinə baxaq görək. Oba, əla. Baxırıq, bax, dandır metodlar bunlar heç. Bunların hamısı dandır metod deyil. Bəziləri property-dir. Məsələn, bu doc property-dir, file property-dir. Nəsə, bunları keçirik. Bax, qüvvətə yüksək və topla. Bu faylın içində yaratmışdıq o funksiyaları. Eyni adlı burada da nələrsə görürük. Yaxşı, mən indi onu necə işlədim? Digər faylda yazdığım funksiyanı bu birisi faylda necə işlədim? Modulun adı, riyazi funksiyalar, topla belə 5, 10, 20. İndi toplayıb cavabını print edəcəyik. Əla. Görürsünüz, proqramın bir hissəsini yığdım başqa fayla. Adını da ona uyğun qoydum o modulun və lazım olanda import elədim, istifadə elədim. Bu həm də nəinki kodlarımızın sayını azaldır, həm də bu parçala və idarə et prinsipi var siyasətdə. Onu istifadə eləmiş oluruq. Parçalayanda həqiqətən idarə eləmək rahat olur. İndən sonra problemim harada çıxsa, mən konkret biləcəm ki, gedib hansı faylın içində axtarıb onu düzəltmək lazımdır. Yoxsa hər şey bir faylın içində olsaydı, 10.000 sətir, 20.000 sətir təsəvvürlə kod alınıb sizdə. Yüzlərlə funksiyalarınız, yüzlərlə klaslarınız var. Error çıxır, başınız şirkin. Görəsən, mən bu erroru harada axtarım tapım? Bir faylın içində hara scroll eləyim bunu? Amma parçalayıb modullara yığanda, məntiqo modullara yığanda, artıq error harada çıxanda gedib orada yəni, problemi harda axtarmaq rahat olur sizə. Dəyişiklik eləməyi də rahat olur.
Biri var 100 min sətirlik kodun içində dəyişiklik eləyəsiniz. Bir də var gedib hansısa modulun içindəki konkret funksiyada dəyişiklik eləyəsiniz. Okey. Yaxşı, sual verə bilərsiniz ki, indi bax topla bu çeriz bu ad vasitəsi ilə mənə topla funksiyası da qüvvətə yüksət də əlimdədir də. İndi qüvvətə yüksət desəm çox rahat şəkildə onu istifadə eləyə biləcəm. Başa düşülür də. Bəs mən istəyirəm ki, əvvəlindəki bu prefix var, modulun adı. Mənə narahat eləyirdi. Hər dəfə məcburam mı qüvvətə yüksəldim toplanın qabağında onu yazım. Əgər bunu yazmaq istəmiriksə, onda JavaScript deyir ki, from modulun adı dumb-dan şəkilsində from import daxil elə konkret nələri istəyirsən onları. Deyirəm toplanı daxil elə. İndi ancaq oradan seçməli şəkildə davrandım da bir dənə funksiya daxil elədim və heç prefiksə də ehtiyacı yoxdur. Elə birbaşa topla funksiyası artıq burada var. Fikirləsiniz, heç yerdə yazmamışam topla funksiyasını, amma burada var. Belə. İstifadə elədim. Bəs digərini də istəsəydim, qüvvətə yüksəl. Onda vergüllə, bu modulun içindən vergüllə nələri daxil eləmək istəyirəmsə, belə-belə ayırıram. Yox, baxıram ki, elə o modulun içində cəmi 2 dənə funksiya var idi. İkisinin də adını elə vergüllə yazıb import eləmişəm də. Hamısını, yəni dolayısıyla belə də deyə bilərik də. Modulun içində nə var idisə hamısını import eləmişəm. Onda nə edirəm bir də hamısını vergüllə ayırıb? Elə birbaşa ulduz da yazsam, götürüb Python hamısını birdən import eləyəcək. İndi topla da var əlimdə. Print. Özdə prefixsiz yazıram, da modulun adını qabağına yazmıram. Qüvvətə yüksəl. 5, 4. 5 üstü 4 olacaq. Belə. 30, biri də 625. Görsünüz, digər klasdan, digər obyektdən, daha doğrusu, digər modulda yazılmış şeyləri mən daxil eləyə bildim. İndi dostlar, ikinci bir məsələ də var. Python deyir ki, sən məcbur deyilsən ki, faylların hamısını elə belə faylların hamısını bir yerə yığasan. Olur ki, bəzən necə ki, riyazi funksiyaları bunlar məntiqi olaraq bir yerdə bir faylın içində ola bilərlər də, məntiqi olaraq qruplaşıblar. Ona görə bunların mövcud olduğu faylın adını riyazi funksiyalar qoydum. Olur ki, bəzən hətta modullarımızın özü də qruplaşmaq istəyirlər. Funksiyalarımı məntiqi olaraq qruplaşdırıb hansısa modulların içində qoydum, amma bir neçə modulum özü də məntiqi olaraq bir qrupa aid ola bilər. Onda götürüb onu hansısa folderin içərisində qoya bilərik, papqanın içərisində. Misal üçün, nə deyim, qrup 1. Yazdım qrup 1. Bu faylımı gətirirəm, bunun içərisində atıram. Artıq riyazi funksiyalarım bu main-lə, avtomobil-lə eyni yerdə deyil. Bir folder onlardan aşağıdadır. Yaxşı, indi main-in içərisində mən bu qrup 1-in içərisindəki modulu necə import edeyim? Bayaq yanaşı durmuşdular deyə birbaşa riyazi funksiyalar yazıb import edirdim. İndi olmayacaq, error çıxır. Deyir ki, riyazi funksiyalar modulu tapılmadı. Çünki, düz deyil, çünki onu qoymuşam folderin içərisinə. Əgər bu modula çatmaq üçün folderlər varsa arada, onda folderlərin adını da qrup 1 nöqtə, bax, belə yazmalıydım. Folderin içində folder varsa, bax, indi mənim riyazi funksiyalar modulum folderin içindəki başqa bir folderin içindədir. Ora çatana qədər olan yolu yazmalıyam. Folderlərin adını. Sub, group, belə.
Python artık bunu görende başa düşür ki bu main payın yanında grup bir folderi var. Onun içinde de subgroup folderi var. Onun da içinde riyazi funksiyalar nokta pay adlı file var. Ve onun da içinden götürüp biz her şeyi import edildi. İndi run eləsək problemsiz yine işledi. Dostlar fikir verirsiniz burada bir Pycache yarandı öz-özünə. Yadımızdadırsa ilk derslerde interpretator ve kompilatorların fərqini izah edəndə demiştim ki, interpretator anında oxuyur, sətir-sətir tərcümə eləyir. Kompilator bir dəfə tərcümə eləyir, sonra o tərcüməsini istifadə edirik de. Ona görə kompilasiya olunan proqramlar sürətli işləyir. Çünki hər dəfə tərcüməyə vaxt sərf eləmir də təzdən. Amma dəyişiklik eləmək çətin olur. Çünki dəyişiklikdən sonra bir də kompilasiya eləmək lazımdır. İnterpretasiya olunan dillərdə elə deyil. Dəyişikliyini elədin, dərhal onun nəticəsini görə bilirsən. Çünki hər dəfə təzdən interpretator onu təzdən icra edir. Amma Python və JavaScript kimi dillər kibrit yanaşıblar məsələyə. O, misal üçün elə bu əyani bir sübutdur. Python bir dəfə interpretasiya elədiyi şeyi tərcümə eləyib, yəni oxuyub icra elədiyi şeyin həm də binary kodlarını faylda keş kimi saxlayır. İkinci dəfə mən bunu run eləyəndə gedib təzədən başdan ayağa oxuyub icra eləmir. Gedib keşdən elə həmən binary kodları götürüb icra eləyir. Budur bax. PyC, axırını da PyC qoyub. Yəni ki, Compiled Python. İçərisi binary kodlardır deyə biz onu görməyəcəyik. Yəni maşın dili də deyil. Amma maşın dilinə yaxın bir şeyə çevir, orta bir səviyyə bir binary kodlara, byte kodlara çevrilmiş halıdır ki, onda yəni təzədən bir də başdan oxuyub icra eləməyə vaxt sərf eləmir. Ona görə bəzən olur ki, bu Java'da da belədir. JavaScript-də də belədir. Bəzən olur ki, bir proqramımız ilk dəfə işə düşəndə ağır işləyir bir dəfə. Amma sonra baxırıq ki, sürətləndi. Səbəb də odur ki, bir dəfə hər şeyi başdan ayağa oxuyur, tərcümə eləyir, icra eləyir. Amma o ərəfədə də keşini də saxlayır da. İkinci dəfə biz onu icra eləyəndə bu dəfə gedib keşdən oxuyur. Yaxşı, dəyişiklik eləyəndə nə baş verir? Dəyişiklik eləyəndə keşlə orijinal faylın hash kodlarını müqayisə eləyir. Baxır ki, dəyişiklik varsa dərhal gedir keşi crash eləyir. Bunu silib bir də təzdən yaradacaq. Dəyişiklik olanda da köhnə keşi silir, təzdən bir də başdan oxuyur, icra eləyir, həm də keşini saxlayır. Növbəti addımlarda əgər dəyişiklik olunubsa gedir keşdən oxuyur. Yəni ki, kibrit davranır müasir interpretasiya olunan dillər. Ona görə Pycache folderinə çox da fikir verməyin. Aydındır, yəni ki, modulları bu şəkildə yaradırıq. Və proyektlər belə yaranır. Yəni ki, Python-da yazılan proyektlər, indi JavaScript-də də bunu göstərəcək də. JavaScript-də yaranan proyektlər bu şəkildə işləyir. Bu şəkildə yanaşma bizə həm də başqa bir üstünlük də qazandırıb. Python-ın səhv yazın. PyPyOrg deyilən bir yer var. PyPyOrg elə bir yerdir ki, burada biz başqalarının yazdığı hazır modulları tapıb öz proyektimizdə istifadə edə bilərik. Yəni ki, dünyada bizim kimi başqa proqramistlər də var. Biz oturub bir proyekti sıfırdan yazanda maraqlı bir şeylər kəşf edirik özümüz üçün. Misal üçün, olubdur da dəfələrlə. Yazırsan öz funksiyanı, öz klasını, sonra deyirsən, amma mən nə super yazmışam. Özün-özünə belə tərif edirsən ki, həqiqətən inanmırsan ki, bunu sən yazmışsan da. Deyirsən ki, bunu qoy başqaları da faydalansın. Bir də kimsə durub əziyyət çəkib sıfırdan yazmasın. Onda neyini? Bu mərkəzi sistemə gedib öz kodlarımızı, öz modullarımızı şeyr eləyə bilirik. Modullardan ibarət
yazılmış şeylərə, ya framework, ya da kitabxana deyirlər də. Öz kitabxanalarımızı dünya ilə şeyr edə bilirik pulsuz şəkildə. Python, bu PyPyOrg'da da fikir versiniz, başta 300 minə yaxın proyekt var. İndi nə qədər öyrəndik, bu 14 gün ərzində öyrəndiyimiz şeylər dilin əsaslarıydı. İndən sonra sizin öyrənəcəyiniz şeylər artıq yazılmış hazır modullar var, hazır texnologiya deyilik də, ona texnologiyalar var. Çünki frameworklərdir, library'lərdir. Onun nə imkanları var? Yəni, başqa proqramist, bunu yazan proqramist onun içinə hansı metodları qoyub, hansı dəyişənləri qoyub və o metodlar və dəyişənlər nə iş görür? Siz indən sonra onu öyrənəsiniz. Vəssalam. Yəni, dil olaraq təzə bir şey öyrənməyəsiniz. Ona görə əvvəldə deyirdim ki, bunları siz hələ nə, harda istifadə edəcək kimi suallar verməyin. Fokuslanın buna, tam yaxşı öyrənin ki, vaxtı çatanda biləsiniz. Bax, bütün bu 2-300 min frameworklər və library'lərin içərisində hamısı, yəni içərisində yazılan kodların hamısını artıq siz bilirsiniz. Sadəcə, elə bil Amerikanı təzdən kəşf eləməyəsiniz də. 1000 sətirlik bir funksiyanı kimsə artıq yazıb. Deyir, qardaş, bir də gedib o 1000 sətiri özünü sıfırdan yazmadı, mən yazmışam, al götür istifadə elə. Onu istifadə eləmək imkanını da bizə yaradır, bax, bu modul anlayışı. Götürüb həmən kodları öz proyektimizə qoyuruq, import edib istifadə edirik. Başa düşülür də, nə qədər belə üstünlük təmin edir bizə. Məlim, ona oradan yükləyib adresini yazdır, yoxsa programı internet adresini yazdırıb adı olunur. Deyəcəm. Yox, o modul gəlib sizin proyektin içərisində fiziki olaraq o fayllar sizin kompüterinizə gəlməlidir. Yəni, proyektin içində gəlməlidir fiziki olaraq. Aydındır. Məlim, bu təkcə Python'da var, yoxsa başqa dillər üçün də hazır? Başqa dillər üçün var. JavaScript-in də npm-i var. npmjs.com JavaScript üçün də nə qədər şeylər yazılır. Yəni, baxaq görək. Burada sayını qoy görək göstəriblərmi? How many projects in npm.js? Elə bir statistika tapsam şeyr eləyərəm, amma inanıram ki, qat-qat çoxdur da. Yəni ki, JavaScript-in də, Python-ın da community-si o qədər genişdir ki, burada 300 min proyekt varsa, orada da ən azı elə 300 min olacaq. Bəlkə də çox hələ. İnanıram ki, çox olar. Hə, dostlar, gələk indi bura, modul məsələsinə. Əla, indi nə qədər biz bəzi şeyləri, yəni funksiyalarımızı yazırdıq, nə bilim, metodlarımızı yazırdıq, amma özümüz yazdığımıza görə, gözümüzün qabağında olduğuna görə, onun çox da nə iş gördüyün haqqında izahat verməyə ehtiyac qalmırdı. Halbuki mən demişdim ki, kodlarımızı yazanda onun kommentariyalarında yazın ki, sonra özünüzə rahat olsun. Bəs Python-da gördük ki, dirlə içərisinə baxa bilirik də, bir obyektin içində nələr var. Ona baxa bilirik. Help-lə də o metod haqqında, o funksiya haqqında kiçik bir izahat, dokumentasiyada görə bilirik. Düzdür. Elə də bax, bəlkə də gələcəkdə bu PyPyOrg-a, nə bilim, npmjs.org-a koma proyekt qoyanlardan biri də siz olasınız. Amma sizin o yazdığınız library-nə, framework-ü götürüb istifadə edənlər ən azından dokumentasiyasına baxa bilməlidirlər. JavaScript deyir ki, Python deyir ki, əgər sən istəyirsənsə ki, help funksiyası sənin funksiyan haqqında informasiya çıxartsın, onda qardaş, götür funksiyanın girişinə heç bir variable falan təyin eləmədən 3 dırnaqlı string yarad və ora dokumentasiyanı yaz.
Gəlin bax, buna yox, riyazi funksiyalarına yazalım. Üç dırnaqla nə edirdik? Çox sətirli stringlər yaradırdıq da. Burada artıq heç bir variable funksiyanın və yaxud da metodun girişində bu üç sətirli üç dırnaqlı stringi yaradıb heç bir dəyişənə mənimsətməmək o deməkdir ki, mən dokumentasiya təyin edirəm. Bu Python-da belədir. Yazırıq ki, mənim bu funksiyam toplama əmrini icra edir. X və Y X və Y dəyişənlərinə mənimsədilən dəyərləri toplayır. Nəsə də. Burada onu import eləyirəm mi? Eləyirəm. Gəlin də bu başlanğıc funksiyasının içində print help hətta eləcə help-lə də belə çağıra bilərdik. Help topla. Funksiyanın adınıca yazıram. Və o da bizə fikir verdiniz, dokumentasiyanı mənə çıxartdı. Topla x, y. Mənim bu funksiyam toplama əmrini icra eləyir. X və y. Bax belə. Elə də o PyPyOrg-dan yükləyəcəyimiz modulların içində dokumentasiyanı bu şəkildə yazıbdır deyə digər proqramistlər. Biz onu help vasitəsilə açıb görə bilirik. Təbii ki, burada özləri də, yəni, sağ üçün, səhifənin özündə də daha geniş izah verirlər. Hətta bəzi burada proyektlərin özünün rəsmi səhifələri olur. Ora gedirsən, orada daha da geniş izahatları olur. Amma bu, misal üçün, bu rəsmi səhifəsinə gəldi requests modulunun. Bu modulu kimsə yazıbdır da, hansı olanlar yazıbdır. Və görürsünüz nə qədər geniş şey var, amma o demək deyil ki, bu varsa içərisindəki dokumentasiya olmamalıdır. Yəni, mən bu modulu import eləyib öz proyektimə qoşub, help-lə də baxa bilərəm ki, görüm, bir də getmirəm də rəsmi səhifələrinə. Help-lə baxıram, görüm, nə iş görür bu modul? Nə lazımdır, nə imkanları var və s. Bax, belə. Aydındır. Bu da modullarımıza, funksiyalarımızın dokumentasiyasıdır ki, biz buna əməl eləyək həmişə. Lazımlı şeydir, yəni. Əla. Beş, on. Dostlar, ikinci bir məsələ. Bax, bu main payı mən elə-belə yaratmadım. Özümüz də görürük ki, yəni proqramlar əslində bir nöqtədən başlayır da, o bomba kimi də, qranat kimi, detonator. Bir yerdən qığılcım başlayır, sonra o keçir həmən qığılcım başqa yerlərə və belə-belə-belə-belə bütöv bir hərəkat başlayır da. Elə də proqramlarımız, bir nöqtədən başladı proqramımız. Başlanğıc, özüm qəsdən bunun adını başlanğıc qoydum. Və digər modulları bunun içində import eləyib başlayıram çağırmağa. Yəni, bu hansınısa çağırır. Lazım olsa topla da öz növbəsində başqasını çağırardı. O da başqasını, o da nə bilim, 5 dənə başqasını. Belə-belə bütöv bir dənə application bu şəkildə işləyir. Bir nöqtədən başlayır və hamısı bir-birini çağıra-çağıra davam edirlər işə. Bütöv proyekt və bu zəncirvari şəkildə çağırılır. Kompüterin bütün proqramları belə işləyir. Əla. Yəni, zapuskat eləyəndə, biz run eləyəndə bir dənə funksiyanı run eləyək. Amma mən əmin olmaq istəyirəm ki, mənim bu başlanğıc bu da bir funksiyadır da, düzdür mü? Başlanğıc bir funksiyadır. Kimsə götürüb mənim main faylımı başqa bir fayla import eləyib, bu başlanğıcı da, yəni mainimi götürüb modul kimi istifadə eləyə bilərmi? Eləyə bilər. Yəni ki, mən bu başlanğıc funksiyamı götürüb şey kimi istifadə eləyəcək də, adi moduldan gələn bir təzə bir funksiya kimi.
modullarında bir qaydası var. Bu fikir verirsinizsə, funksiyalar təyinatı, funksiyanın, klasın təyinatını modulun içərisində eləyirəm. Amma nə badə, nə badə. Modulun içərisində bu funksiyaları çağırmayayım. Toplanı burada yaratmışam, amma çağırmağını main'in içində eləyirəm. Burada topla funksiyasını çağırsam artıq yəni ki, səhv addım atmış oluram. İşləyəcək, amma belə proqram qura bilməyəsiniz də. Yəni ki, proyekti belə qurmurlar. Modullarımızı sonradan istifadə elə modul anlayışını pozuruq. Modullarımızı sonradan istifadə eləmək üçün biz modullarımızı yaradırıq ki, lazım olanda onu digər yerə import eləyib istifadə eləyə bilək. Elə də main payımı mənim kimsəyə götürüb modul kimi istifadə eləmək istəsə, onda deyirəm ki, bu başlanğıcı burada çağırmışamsa, modulluq anlayışı itir də burada. Bunu da qorunaqlı eləyə bilərəm. Necə? Bir məsələ var. Gəlin hələ ki, bu başlanğıc funksiyasını silim. Hər bir faylın içində, Python faylının içində name deyilən xüsusi bir dəyişən var. Dandır metoda oxşu fikir verirsiniz, amma bu adi dəyişəndir. Biz yaratmamışıq. Faylın içində sanki bu var da, yəni ki, interpretator özü avtomatik yaradır. Bəs gəlin görək, o main name-in içərisində nə düşür? Dəyişənin də bir variable olmalıdır da. Dəyişənin də bir dəyər olmalıdır. Run, aha, bax, print elədim. Name dəyişənin içində main adlı string var imiş. Yaxşı, riyazi funksiyalar da şeydir də, nədir? Bak, riyazi funksiyalar olmasın, gəlin avtomobil olsun. Avtomobili mən primoy import avtomobil. Avtomobili modulunu import edirəm. Bu da bir faildir də, düzdürmü? Bu da bir əslində bir fail imiş avtomobil. Əla, super. Avtomobil bir faildir. Demək ki, hər bir failin içində name olduğu kimi, bunun da içində name var. Gəlin görək, avtomobilin name-i nədir? Avtomobilin neymi okazisi ilə avtomobil imiş, avtomobil stringi. Burada nə anlayırıq? Əgər hansısa failı birbaşa interpretatora, main payı mən interpretatora birbaşa verirəm. Deyirəm ki, burada daha yaxşı başa düşülür də. Python-üz, main payı script kimi verirəm Python interpretatora ki, ala bunu işlə. Hansı skripti ki, interpretator birbaşa işlədir, birbaşa çağırır. Onun neyminə main düşür. Yəni ki, başlanğıc o detonator, hər şeyi başlayan fail budur. Ona görə onun name dəyişəndən main stringi artırır. Amma import olunmuş modulların neymi elə failin adı olur. Bununla da biz bilirik ki, mənim skriptim birbaşa interpretatorla mı çağırılıb, yoxsa modul kimi mi import olunub çağırılıb. Mən də indi qayıdaq başlanğıc funksiyasına. Başlanğıc funksiyasını main-in içində birbaşa belə çağırmayacağım. Bunun qarşısına bir şərt qoyacağım. Deyirəm, əgər if name dəyişəninin dəyəri main stringidirsə, bilirəm ki, elə birbaşa bu failin detonator kimi istifadə olunmaq istəyir. Onda deyirəm, başlanğıcı çağır. Əks təqdirdə mənim main-imi götürüb başqa bir faila import edib işlətsək, bu funksiya çağırılmayacaq. Funksiya, yəni modul import olan kimi bu funksiya işləməli idi, əgər bunu qoymasaydım. Ondan da modulyarlıq prinsipini pozmuş oluram. Amma belə qoyanda artıq qorunaqlı olur. Əgər Python-dan kimsə əvvəllər maraqlanmaq istəyibsə, qarşısına mütləq belə bir şeylər çıxıbdır onu. Və yaxud da çıxacaq indən sonra. Bunu görəndə başa düşün ki, niyə bunu qoyublar. Bu o deməkdir ki, qorunaqlı eləyir də. Əgər mənim bu failımı başlanğıc
fayl kimi istifadə eləmək istəyirsə kimsə, onda yəni interpretatora birbaşa verilirsə, onda bu if-in içərisinə qoyduqlarım işləsin. Yoxsa modul kimi import eləyiblərsə, onda orada name-in dəyəri main olmayacaq da, faylın adı olacaq, belə main olacaq. Bu if-in içərisinə girə bilmədiyinə görə bu funksiyada avtomatik işə düşməyəcək. Kimsə onu import eləyən eləyibsə, orada özü istəyəndə çağıracaq, istəməyəndə də çağırmayacaq. Bu məsələ də var Python-da. Üçüncü bir məsələ, indi beyinlərdə hələ də məncə sual qalıb ki, buradakı proyektləri necə çəkək kompüterimizə, öz proyektimizdə necə istifadə edək? Ora gəlirəm yavaş-yavaş. Valla, yavaş-yavaş çıxırlar. Bayaq iki nəfər tərk eləmişdi, indi də təzdən iki nəfər də tərk elədi. Eybi yox. Deyirəm, yorulmuşuz. Onu praktik olaraq, hə, bu bayaqçı yazıdı. Okey, indi baxaq görək, bizim Python hardan bilir ki, bax, bu fayl, yəni mən qrup 1, subgrup, riyazi funksiyalar, bu faylları, folderləri niyə gəlib öz yanından axtarır? Öz yerindən axtarır. Ola bilməzmi ki, gedib kənardan axtarsın, başqa bir yerdən axtarsın? Ola bilərdi. Default olaraq öz yanından axtarır. Bəs burada tapmasa harada axtarır? Burada tapmasa, dostlar, mən sizə hər dəfə invitation göndərəndə bir də Python və JavaScript-in ustanovka videosunda göndərəm. Orada mən göstərmişəm, JavaScript yox, Python. Mən orada göstərmişəm, PIP deyilən bir package manager var Python-da. Bunu necə ustanovka eləmək lazımdır? Hər üç platformada, həm macOS-də, həm Linux-da, həm də Windows-da. Bunu ustanovka eləyəndən sonra sistemimizə, bu elə bir şeydir ki, bu elə bir proqramdır ki, xüsusi balaca bir proqramdır. Bu proqram vasitəsi ilə adına PIP deyirlər bunu. Məndə var bu artıq. PIP version 21.0 versiyasıdır. Siz də o video baxıb çox rahatlıqla bunu ustanovka eləyəsiniz. Ona vaxt sərf eləmirəm, necə ustanovka eləmək. Bunun vasitəsi ilə, bu PIP proqramının vasitəsi ilə buradakı 291 min proyekt var. Bunun hamısını götürüb, hansını istəsə götürüb öz proyektimizdə istifadə edə bilərik. Gəlin, baxaq necə. Hansı modulu istifadə edək? Misal üçün, frameworklər eşitmişsiniz də, Django misal üçün. Django-nu yəqin ki, çoxumuz eşitmişik. Web framework-dür. O da, yəni, bildiyimiz şeylərlə yazılmış fərqli bir çoxlu fayllar toplusudur da, belə deyək. Django-nun axırıncı versiyası 3.7-dir. Ya da ən sadələrdən gəlin inquiry modulu. Mənim xoşuma gəlir. Sizə də olacaq, xoş gələcək. Amma inquiry JavaScript-də idi. Burada yoxdur. Requests olsun yaxşı. Requests modulu. Requests modulunu mən götürüb öz proyektimdə necə istifadə eləməliyəm? PIP-nin vasitəsində. PIP, bax, burada konkret proyekti seçib onun səhifəsində girəndə görürsünüz, PIP install requests. Bu nə eləyəcək? Bu götürəcək bu komanda. Götürüb həmən modulu, PIP qoşuldu bu serverə, bu PyPyOrg-un serverinə. Bu modulu götürdü, ustanovq elədi onun fayllarını mənim sistemimə. Mənim kompüterimə. Əla, çox gözəl. Gəlin import eləyək. Import request. Öz yazdığım modulları hələ ki qoyuram kənara. Oradan götürdüyüm modullara baxaq. Başlanğıcın içində print request.
Aha, modul var. Request modulu var. Əla. Getdim PyPy'dan faylı çəkib gətirdim. Faylları çəkib gətirdim. Hanı? Bəs mən bu modulları bura qoyub buradan import edib istifadə edirdim. Hani bəs requests'in modulları? PyPy'in dolan listində. Yox. Harda PyPy'nin bir karnival papkasının hansı bir yerində canlandırılır? Bəli, sistemimizdə PyPy.org PyPy o PyP proqramı xüsusi bir folder yaradıb. Ona global folder deyirik. Python deməli, Python'da biz hər hansı bir package-i, modulu import eləyəndə, daha doğrusu, import eləyəndə Python birinci gedir öz yanında axtar. Hansı bu fayl, bu faylı işlədirəm də, bu faylın içində də request-i import eləmişəm. Bu fayl hardadırsa, Python gedib birinci orada axtarır bu request-i. Burada tapmadısa, sonra gedir hara? Global yazılmış yerə, global təyin olunmuş folder var sistemimizdə. Bax, ora gedir, oradan axtarır. Orada da tapmasa, onda error çıxardır. Misal üçün, belə bir olmayan bir modul adı yazıram. Run eləyirəm, deyir ki, bu modul tapılmadı. Amma bu modulu elə premoy çıxartmadı ki, tapa bilmirəm. Birinci neyin nədir? O ani momentdə, o çox sürətli baş verir də. Getdi birinci burada gəzdi, tapa bilmədi. Sonra getdi global folder'a baxdı. Orada da tapa bilmədi deyə error çıxartdı. Yaxşı, mən o global folder'i görə bilərəmmi? Bəli. Hətta Python'ın bu import vaxtı baxacağı yerləri belə təyin eləyə bilirəm mən özüm. Dəyişə bilirəm. Necə? Üç cürə modul var da. Biri interpretatorun içərisində yazılmış modullardır. Və misal üçün math modulu. Yəni, riyazi əməliyyatlar eləmək üçün bir moduldur. Bunun içində yazılmış, yəni bunun heç bir yerdə faylı yoxdur. Bu birbaşa interpretatorun içində gəlir. İkinci modullar var ki, o PyPy.org-dan çəkib global folder'a yığırıq. Üçüncü modullar da bizim özümüzün yaratdığımız modullardır. İnterpretatorun içərisində gələn modullardan iki dənəsini də deyəcəm. OS var, bir də sys modulu var. Gəlin, belə import edeyim. Import sys. İki dənə modulumu mən import edirəm. Request-i hələ ki, yığışdıraq. Niyə bunun ikisini də import elədim? Çünki özümün də əslində yadımdan çıxıb ki, o deyəcəyim şey OS-in içində idi, yoxsa sis-in içərisində idi. İndi baxacaq. Məncə OS-in içərisində idi. OS path. Baxaq görək. Dirlə baxmalı. Yox. Bu deyil. Hə, OS pass tamam başqa iş görürdü. Üzrlə hesab eləyim. Hə, budur bax. Sys, OS-i boş verin. Sys modulu var. Sys modulu sistem sözünün qısa formasıdır. Bunu import edirik. Bunun içində xüsusi bir path keyword-ü var. Və bu sys modulu interpretatorun içərisində gələn bir şeydir. Yoxdur bunun elə bir xüsusi bir faylı. Sys. Deməli, path var bunun içərisində. Həmən path-in dəyərinə baxaq. Buranı belə bağlayayım, geniş olsun yer. Buranı da təmizləyim. Path modulu, path deməli, variable-ında baxırıq ki, belə maraqlı bir list saxlanılıb. Həmən listin hər bir elementi də stringdir. O stringlər də nəyə oxşuyur? Fikir verirsiniz. Nəyi xatırladır sizə? Əslə, xatırlatmır, elə açıq-aşkar görsənir. Bəli, folderin koordinatları da belə deyək. Folder əsləridir, yerləri, bəli. Sən demə, biz hansısa modulu import eləyəndə Python gedib bu listin içərisini bir-bir gəzirmiş. Birinci listin sıfırıncı elementinə baxır. Hansı folderi göstərirsə, o folderin içində axtarır.
Haranı göstərir? Elə bax, mənim main payımın olduğu yeri göstərirmi? Ona görə biz modullarımızı bu main payla eyni yerə yazanda öz modullarımızı gedib birinci onları tapırdı. Çünki biz import eləyəndə Python gedir bu listin içindəki sıfırıncı elementə baxır, birinci orada tapdısa onu import eləyir. Sıfırıncı elementdə də elə olduğumuz folder göstərilir. Ondan sonra burada tapmadısa gedir burada axtarır. Burada tapmadısa gedir burada axtarır. O PIP ilə ustanov elədiyim request modulu var. O da bunlardan hansınınsa birinin içərisinə gəlib düşüb. Aydındır. Bax, bu listə mən müdaxilə eləyərək Python'ın modul import vaxtı modul axtarma addımını dəyişə bilərəm. Deyirəm ki, indi hətta bunu dəyişmədən birinci sübut eləyim dediyimi. Dostlar, request modulunu mən PIP vasitəsilə PyPyOrg'dan yükləmişdim də. Requests. Düzdür mü? Amma burada iddia elədim ki, Python gedib birinci öz olduğu, bu faylın olduğu yerə baxır, olduğu folderə. Səbəb də odur ki, sys path-in içərisindəki sıfırıncı element olduğu folderin adresidir. Ona görə birinci bura baxacaq. Request amma global bunlardan birinə yazılır. O da, bu da o deməkdir ki, mən indi buralarda bir request payı yaratsam və içərisinə mdef öz funksiyam yazsam gəlmirə print öz funksiyam onda Python bax indi print edirəm request öz funksiyam baxın print eləmədim. Yoxsa hə, çağırmadım axı bunu. Fikir verirsiniz? Öz funksiyam. Halbuki pip vasitəsi ilə gedib PyPyOrg'dan adlı sanlı samballı request modulunu çağırmışdım. İndi onu tapa bilmir. Çünki öz folderin, proyektimin folderində mən request adlı package yaratdım. Bu olmasaydı hə gedib o birisinə çatacıydı. Bunu buradan siləyə. İndi run eləsəm, gedib həqiqi request-i tapacaq bu birisi folderlərin birində. Amma onun da içində öz funksiyan metodu olmadığına görə error çıxar, error görəcək. Va nə dedi? Errora baxaq. Deyir ki, module requests has no attribute öz funksiyan. Demir, ha, modulu tapanmadım. Deyir ki, request modulunun öz funksiyam propertisi, atributu yoxdur. Bu da ne demek? Yani request'i tapmışam, ama onun için de bunu tapa bilməmişəm. Demek ki, gedib ora kadar çıxıb. Yani mən indi bu behavior'ı dəyişə bilərəm, bu davranışı dəyişə bilərəm. O da sys moduluna təsir eləməklə, sys pass'a təsir eləməklə. Adi pass adi şeydir də, listdir. Insert deyirəm sıfırıncı elementinə daxil elə, haranı daxil eləyək? Gəlin sıfırıncı modula, nə bilim, desktopu, dokumentsi daxil eləyək buranı. Dokumentsi. Deyirəm ki, birinci get mənim kompüterimdəki dokumentsin içərisində axtar, nə axtarırsansə. Users, user 1, documents. Da onun içində reportsa gir, nə bilim, nə ilə onu yazmayım. İndi baxaq görə print sys pass dəyişdi mi? Amma bu proqram işləyən andaca dəyişəcək. Hər faylın içində dəyişməyəcək. Burada yazmışıqsa dəyişəcək o anda və əvvəlki vəziyyətinə qayıdacaq proqramı qurtarandan sonra dəyişməmişiksə
olduğu kimi qalacaq. Gəlin baxaq görək siz pəsin içində indi nə var. Aha mən yazdığım yer. Əla, əla. İndi gəlirəm bu reposun içərisinə. Burada elə kakraz bir dənə test payım var. Gəlin buna baxaq görək. Dev təzə göstərdiyim yerdəki funksiya. Okey. O fikirəsiz test payım hardadır? Tamam iş dəxilisiz bir yerdə. Documents folderin içində. Əla. Bu test pay proyektimlə yanaşı deyil ki. Deyil. Main payımın içərisində amma bu sətirləri silməmək şərtindən də import test deyirəm. Burada test var, test adlı fayl var, yoxdur. Amma test nə qoymuşduq? Təzə göstərdiyim funksiyamın adını yazıb belə çağırıram. İndi baxaq görək. Daha belə kiçildim ki rahat olsun. Ova, okey sözü çıxdı. Getdi harda axtardı? Mən göstərdiyim yerdə. Bundan da mən importun behaviorunu dəyişə bilirəm. Aydındır. Deməli, PIP ilə ustanovq elədiyimiz şeylər gedib qlobal bir yerə düşür. Python'da siz hansı qlobal yerə düşür? Siz pass listində olan folderlərdən birinin içərisinə. Bu aydın məsələdir. Kənara düşsə, onsuz da onu gedib tapa bilməyəcək Python. Çünki o siz pass-də yoxdur. Əla. Amma default olaraq da gördük ki, öz proyektimizin folderində axtarır. Həqiqətən də bu daha düzgün yanaşmadır. Çünki proyektimizin fayllarını səpələməməliyik hər yerə. Bir dənə folderin içində dayanmalıdır ki, sonra onu biz rahat şəkildə pakej eləyib kiməsə göndərək ki, o da sadəcə folderəcə qoyacaq öz proyektinin içinə və bizim yazdığımız modulları import edəcək. Və yaxud da biz PyPyOrg-a qoyacaq, o da PIP vasitəsi ilə çəkib istifadə edəcək. Bax belə. Python-un modulları belə eyni qayda JavaScript-də də keçərlidir. Amma JavaScript-in Node.js, JavaScript-in bir neçə dənə versiyası vardır. JavaScript ECMAScript ailəsinə aiddir. Yəni JavaScript-in sintaksi ECMAScript ailəsinə aiddir. ECMAScript-in də tez-tez yeni standartları çıxır. ECMAScript-in köhnə standartında, indi bunları buradan silim. Bunları buradan silirəm. Dəqiqə, üzrlü hesab eləyin. Üzrlü hesab eləyin. Tak, deməli, harada qalmışdıq? Hə, JavaScript-in ECMAScript versiyaları fərqli olduğuna görə tez-tez təzə standartlar gəlir də JavaScript-də. Node.js interpretator, həmin o virtual maşın, Node.js texnologiyası hələ də bu sintaksı dəstəkləmir. Bu sintaks, import sintaksı Python-da olduğu kimi şeydə JavaScript-in ECMAScript 7 versiyasında var. Amma Node.js onu dəstəkləmir. Bunu dəstəkləməsi üçün yenə də JavaScript-də necə ki TypeScript üçün bir ara kompilator yazıblar. Elə də Webpack, Babel deyilən ara çeviricilər var da. Onların vasitəsi ilə biz ECMAScript 7-də yaza bilərik kodlarımızı və sonda deyərik ki, compiler ilə biraz bir versiyə geriyə, ECMAScript 6-ya və yaxud da 5-ə geriyə elə ki, Node.js bunu işlədə bilsin. Node.js-də import var amma necədir? Importla deyil, Require ilə biz hər hansı bir modulumuzu import eləyə bilirik. Gəlin, bunları buradan belə silim. İndi bura ancaq JavaScript yazacaq.
Silək. Təzə bir fayl yaradaq. Main.js. Eyni qaydada da riyaziyat.js. Yazırıq. Burada def function topla x, y return x plus y. Bax, belə return eləyən bir funksiyamız var. Amma JavaScript-də modullar modulun içindən biz hər şeyi import eləyə bilmirik Python-dakı kimi. JavaScript-də də bu özəllik xoşuma gəlir. Python-da nə yazmışsansa, adi balaca bir dəyişən belə yazmışsansa, modulu import eləyəndə onların hamısını görə bilirsən, import eləyirsən. Amma modulumun içərisində mən icazə verdiklərimi götürüb import eləyə bilərlər. Həqiqətən də modulun içərisində bəzi şeylər daxili istifadə üçün istifadə olunur. Onu kim, yəni import vaxtı kimsə götürüb onu istifadə eləməyə ehtiyac yoxdur. Bu modulun içində o lazımdır, amma import eləyən üçün lazım deyil. Onu gizlətmək istəyirəm import eləyəndən. Amma mən icazə verdiyim şeyləri istəyirəm ki, istifadə eləsin. Gəlin 2 dənə elə bir şey edin. Bax, function vur x, y. Bu da vurma əməliyyatı eləyir. Return x vurulsun y. Bir də function qüvvətə yüksəld. X, y. Da return eləyir x, okay. Mən istəyirəm ki, vurla qüvvətə, daha doğrusu qüvvətə yüksəklə topla x, yəni import vaxtı import eləyə bilsinlər, amma bunu eləyə bilməsinlər. Onda aşağıda modul exports deyilən belə bir xüsusi bir key, yəni bir variable deyək də, variable var. Buna mən JSON şəklində və yaxud da birbaşa da belə də yaza bilərdim də. Topla. Belə yazsam, bir cürə import eləmək olur. Belə də yazsam, başqa cürə. İndi deyirəm ki, qüvvətə yüksəld. Qüvvətə yüksəld. Topla. Topla. JSON kimi sanki yazdım də. İndi fikir verin. Main.js-in içərisində də indi bunları istifadə eləmək istəyirəm. Require tələb et deməkdir. Faylımın adı nədir? Riyaziyyat. Amma burada biraz fərqlidir də. Nöqtə ilə yox, slash ilə göstərməliyik yerini. Nöqtə slash yazıram, bu da nə deməkdir? İndi fayl sistemlə işləyənlər bilir də terminalda. Nöqtə elə faylın olduğu yeri, yəni bu faylın olduğu yeri, olduğu folderi göstərir. 2.1 folder yuxarını göstərir. Belə yadınızda saxlayın. Nöqtə slash riyaziyyat yazmaqla axırdakı C-si yaza da bilərik, yazmaya da bilərik. Buna bu optionaldır. Mən Python, mən JavaScript-də deyirəm ki, bu faylı import elə. Amma onun içindən nələri götür? Deyirəm ki, var A deyək də. Bu nə isə import eləyib bizə return eləyəcək, qaytaracaq. Həmin şeyi A-ya mənimsətdim. İndi console log A. Görək A-nın içində nələr var? Nələr var imiş? Bunu da node-la run eləyəcək. Fikir verirsiniz, elə bil, oradakı JSON-u almışam, qüvvətə yüksəld, topla. Hərəsində dəyəri nədir? Funksiyalardır. Elə bir obyekti götürmüşəm də. Burada A nöqtə topla artıq əlimdədir. 5, 10. Baxırıq. 15. Qüvvətə yüksəld. Bu da əlimdədir. Qüvvətə yüksəltdi. Əla. Amma vuru görə bilmirəm. Çünki vuru mən bilərəkdən eksport eləməmişəm. O tərəfdə istifadə eləməyə qoymuram heç kimə. Deyirəm ki, bu modulumun daxili istifadəsi üçün nəzərdə tutulub. Sən neyin insanı onu götürüb istifadə eləyib? Və salam. Bax belə.
İndi dostlar bir məsələ var. A dəyişəninə fikir verdisə bu JSON düşdü də. Bəs mən belə yazsaydım nə baş verərdi? A dəyişəninə nə gəlib düşəcəkdi? A dəyişəninin özü artıq birbaşa elə bir topla funksiyası olacaq da. Topla dəyişən funksiya adları bilir yaxı, dəyişən adlarıdır. Topla funksiyasını elə bir adını, variable-ını mənimsətmişəm A dəyişəninə o tərəfdə. Baxın. 5, 10. Artıq belə yaza bilmərəm. Belə yazanmaram. Çünki niyə? Birbaşa JSON əvəzinə topla funksiyasının özünü eksport eləmişəm. 5, 10. A dəyişəni birbaşa topla funksiyasını artıq təmsil edir. Amma JSON içərisində bunu belə eksport eləsəydim. Belə də eləyə bilərəm, belə də eləyə bilərəm. Belə daha maraqlı görsənir də. İndi A'nın özü birbaşa topla deyil. A'nın içərisində JSON düşüb, JSON'da Çin'dən toplanı götürüb istifadə edə bilərəm. Bu fərqi yadda saxlayın. Yaxşı, mən həm toplanı, həm qüvvətə yüksəldi, həm də vuru eksport edin. Şunu da eksport edək də JSON'un içində. Necə ki, Python'da yəni file yaradaq. Python'da import riyaziyyat modulu import edib, sonra hər dəfə bütün o modulun içindəkilərin qabağına riyaziyyat yazmaq məcburiyyətində qalırdım əvvəl. Sonra dedim ki, bunu belə eləyək də. From riyaziyyat import. Mənə lazım olanları import edeyim və prefixsiz işlədim də. Hər dəfə də modulun adını qabağına yazmağa ehtiyac qalmasın. Bu yadımızdadır də. Belə eləyirdiksə, elə də JavaScript-də də bu mümkündür. A dəyişəninin əvəzinə, A dəyişənini yazsam premoy belə, onda bu riyaziyyatın için, bu JSON içində nə varsa, hamısı JSON kimi bütövlükdə düşəcək A'nın içində. Amma mən bura belə bir möhtərzə, əyri möhtərzələr qoysam. Eyni adlı dəyişənlər bunun içində yazsam, topla yazıram, bir də yazıram vur. Artıq mənim burada seçməli davrandım. Fikir versiniz, daha A topla filan yazmıram. İndi bax, console log. Artıq mənim burada topla adlı dəyişənim var, vur adlı dəyişənim var. Və onlar da təmsil edirlər elə bax buradakı funksiyaları. 5, 10. Canımı o əvvəlinə riyaziyyat ya A nöqtə yazmaqdan canımı qutardım da Python-dakı kimi. 15. Aydın da dostlar. Bax, burada da məsələ belədir. Məsələ belədir. Amma JavaScript-in bu modul imkanları daha genişdir, daha maraqlıdır. İndi gələk ona. Biraz da bir de 15 dəqiqədə dərsi şeyliyim, toparlayıram. Yəqin ki, çox adam artıq çıxıb. Yox, 9 nəfər hələ yerindədir. Halaldır sizə. Sevirəm sizi. Tak, topla funksiyasını, yəni modulları bu şəkildə import edə bilirəm. Təzə qayda nədir, onu da göstərim. Çünki, misal üçün, deyək ki, React.js öyrənsəz, Vue və s. digərlərini öyrənsəz, onlar ən son versiyanı, ECMAScript-in ən son versiyasını dəstəkləyirlər, amma sonra ortada bir, dediyim ki, o kompilatora vermək lazımdır ki, bunları köhnə qaydaya çevirsin ki, hər yerdə işləsin də. Təzə qaydalar Python-ın ki, oxşuyur. Import riyaziyyat. Belə yaza bilərdim. Və yaxud da import riyaziyyat. Import riyaziyyat. Modulu birbaşa import elədim. Və yaxud da deyirəm ki, import topla from riyaziyyat. Python-da bu from riyaziyyat modulun adını yazıb sonra istədiyimi import edirəm. JavaScript-də isə belədir. Birinci moduldan nəyi import eləmək istəyirəmsə onu yazıram, sonra from-u yazıram. Bir dənə fərqi budur yəni.
Bu təzə qaydadır, amma bu Node.js-də işləməyəcək. Məndə Node-un versiyası nədir? 14, bəlkə də 14-cü versiyada işləyə bilərik. Baxaq görək. Yox, işləmir. ECMAScript standartına uyğun gəlmir bizim indiki yazdığımız. Halbuki uyğun gəlir, sadəcə Node-un dəstəklədiyi ECMAScript-də uyğun gəlmir. Okey. Başa düşdü require. Var. A require riyaziyyat. Topla vur. Belə. Hətta fikir versin seçməli davrandım hətta. Burada 3 dənəsini eksport eləsəm belə, mənə lazımdır da, üçün burada ikisini istifadə edeyim. Hamısını neyinirəm import eləyib? Elə ikisini cəhə burada belə yazdım. Qüvvətə yüksəld, eksportu eləmişəm, amma burada import eləmirəm də, lazım deyil mənə. Lazımdırsa onu da yaza bilərdim. Qüvvətə yüksəld. Lazım olanları import eləyirsən və işlədirsən. Bunun da eyni qaydada yanında olan modullar var, bir də qlobal olan modullar var. Qlobala nə düşəcək? Dostlar, necə ki Python-ın PIP-si var idi, Package Manager-i, hansı ki PyPy orqa bağlanırdı. Biz bundan PIP install, nə bilim, request deyəndə gedib o PyPy org serveri var ya, göstərdim saytə, 300 min proyekt var. Ora bağlanırdı, bu modulu tapıb, çəkib gətirirdi bizim sistemimizə. Elə də. JavaScript-in npmjs.com-u var. Python üçün PyPyOrg nədirsə, JavaScript üçün də npmjs odur. Burada modulları dartıb gətirmək üçün bizə JavaScript-in npm deyilən bir modul var. Python üçün PIP nədirsə, bunun üçün də npm odur. Npm-i siz sisteminizə yükləmək üçün elə npmjs.org-dan onu çox rahat şəkildə npmjs download. Çox rahat şəkildə bunu öz sisteminizə download edə bilərsiniz. Saytı elə qurublar ki, buradan sonra getdik. NPM deyək misal üçün. Hə, Node.js.org-dan gedib onu yükləməlisiniz. Özür istəyirəm. Burada hər 3 platforma üçün fikir verirsinizsə var. Windows üçün öz installeri var. Mac OS üçün öz installeri. Bir də mənbə kodu var. Source code. Source kodunda şeydə götürüb istifadə edə bilirik də. Özümüz compile edib ustanovq edirik. O da Linux üçün nəzərdə tutulub. Amma Windows və Mac OS-də onu ustanovq edəmək çox rahatdır. Elə adi proqramları necə ustanovq edirik? Download elədik, next, next, next deyirik, gedir. Bu nədir? Linux terminalın komandalarından oxşarlığı çoxdur. Əlbəttə ki, bəlkə Windows ayrı davranıb. Mac OS-i deyirsiniz, Əşbər bəy. Mac OS-in Linux komandalarından oxşarlığını mən sizə deyim. Mən özüm 7 ildir bəlkə də 2014-15-ci ildən 7 il eləyir. 7 ildir ki Linux istifadə edirəm. Mac OS-i çox da istifadə eləməyi sevmirəm. Linux-u yaxşı bilirəm mən. Mac OS-in də Linux-un kernel-ı nədir bilirsiniz də? Linux-un tarixçəsini ümumiyyətcə bilirsinizmi? Linus Torvalds onu haradan götürüb Linux-u necə başladı? Aysa, Minix. Minix nə idi? Minix, mən bu kişini çox sevirəm. Tannenbaum. Andrew Tannenbaum. Bu kişi hələ sağdır. Allah ömür versin buna.
Bak, Minix'in kurucusu babudur. Andrew Tanenbaum. Linux, yani ki ben bunu Linux'un babası sayıram. Minix, çünkü Minix'i kuran budur. Minix'i de bu niye kurup? Özü müəllimdir, professordur. Ders deyir. Ders demek için götürüp öz əməliyyat sistemini, balaca bir əməliyyat sistemini yazıp kurup ki, tələbələrinə başa salsın ki, əslində əməliyyat sistemleri necə işləyir, kompüterlər necə işləyir. Bu da tələbələr arasında çox yayılıb, bu Minix əməliyyat sistemi. Həmin ərəfədə de Linus Torvalds, Linux'un qurucusu, özü de tələbə idi. Götürüb Minix'i öz qurulusuna uyğun modifikasiya edib və xoşuna gəlib, artıq onun üzerinde öz əməliyyat sistemini qurub. Ama Minix'in özünü Andrew Tanenbaum hardan götürüb? Unix əməliyyat sisteminin. Unix ən qədim əməliyyat sistemlerinden biridir. Və açıq qaynaqlı koddur. Yəni ki, Unix'dən Minix yaranıb, Minix'dən də Linux yaranıb. macOS əməliyyat sistemi də bu Unix'in növlərindən birinin FreeBSD eşitmisiniz də. FreeBSD deyilən bir növü var Unix'in. Onun üzerinde qurulmuş şeydir. Ona göre mən open source təlimimde bilmem iştirak eləmişsiniz yoxsa orada demişəm ki yəni open source dünyanı yeyir həqiqətən də. Görün Apple kimi şirkət götürüb pulsuz bir məhsulu düzəldib milyardlar qazanır. Yəni FreeBSD'nin üzerinde qurulub. Yəni ki ona göre birbirlerine oxşuyurlar. Ama Windows əməliyyat sistemi tamamen özünü ayrı bir şeydir. Ondan qabaq çox əməliyyat sistemler olub. Multics, həddən artıq çox əməliyyat sistemler olub. Ama bazarda qalan köklü, hətta C dilinde yazılmış köklü yaxşı əməliyyat sistemleri bugünkü günə qədər yəni yaşayan Free, yəni Unix'dir. Bir de Linux'dur. Düz yollarını ayırıblar, xeyli fərqlənir, ama oxşuyur da ortak cəhətləri çoxdur. NPM-i de ustanovka eləyirik. NPM nə idi? Python'ın sanki PIP'si. JavaScript'in PIP'si de belə deyək, NPM. NPM-i ustanovka eləyəndən sonra artıq npmjs.org'dan npmjs.com'dan İstədiyimiz package'i götürüb istifadə eləyə bilirik. Elə burada da o bayaqki requests modulu var. Ya da burada inquiry. Inquiry yoxsa inquirer. Baxaq görək. Az istifadə olunur, bilmirəm. Yəqin bu olar. Bu inquiry modulu nədir? İstifadəçidən belə maraqlı necə deyim? Rəngarəng inputlar verir bizə. Python'ın inputu var idi. Onun vasitəsilə biz istifadəçidən nəsə soruşa bilirik axı. Amma bu inquiry vasitəsilə daha rəngarəng seçməli, belə select boxlu adlı belə nələrsə istəyə bilirik. Bunu ustanovka eləyək sistemimizə. Necə ki PIP install modulun adı yazırdıq. Burada da JavaScript'te de npm install inquiry. Bağlandı bu dəqiqə o servere. İndi oradan faylları bir-bir download edir. Faylları bir-bir download edir. Qoy eləsin. Deyəsən mənim sistemim, əməliyyat sistemim dəstəkləmədi bunu. Ama qoy axıra qədər geçsin görək nə olur. Bundan rahat modul. Import, daha doğrusu npm install request diye request bundan
Aha, yüklədi. Bəs hara yüklədi? Ona görə deyirəm də JavaScript-in NPM-i Python-ın PIP-sindən daha advanced-dır. LS LA eləyək. Baxırıq ki, burada yaratmalıydı. Nə oldu? Yaratmadı. Gəlin belə eləyək. Bir JavaScript proyektini işə salmamışdan qabaq. Məsləhətdir ki, npm init eləyək onu. Initialize eləyirik proyektimizi. İndi baxacaq nə baş verir də orada. Package name adını qoyaq təzə proyektim. Version elə 1.0.0 qalsın. Description heç bir iş görmür. Öyrətmək məqsədli idi. Entry point, başlanğıc script, main.js olsun mu? Deyirəm, hə, o qalsın. Test command, başqa şeydir. Git repository varsa onu da qoyuruq. Keywords. Bu keywordləri filan niyə istəyir? Git'i keywordləri. Biz ola bilər ki, bu proyektimizi npm.js-ə qoyaq. Ora qoyanda fikirləsiz səhifə açılır. Belə maraqlı məlumatlar olur da proyekt haqqında. O səhifə boş çıxmasın deyə bu məlumatları ora qoyacaq da. After Elşad Ağazadə license, default license qalsın. It's okay. Deyirəm yes. Getdik. Folderimizin içərisinə baxaq. Package.json deyilən bir fayl yarandı. Bayaq nələr yazmışdıqsa həmən şeylər JSON kimi folderimizin içində. Bunu əlimizlə də yarada bilərdik. Yeri gəlmişəm. Amma əlimdən yaratmadım. İndi baxaq. NPM bir də install request eləyirəm. Fikir verdiniz, içəridə bir dənə folder yarandı. Node Modules. Və mən NPM-lə install elədiyim bütün modulların faylları yığılır Node Modules folderinin içərisinə. Ona görə də mən indi bax var requests require requests yazanda bax nöqtə və nöqtə slash-siz yazıram. Bu da qeyri-müəyyən yer deməkdir də. Yəni ki request modulunu import elə. Hardan import eləyim? Konkret yerini bayaq riyaziyyatın yeri kimi yerini göstərsəydim, gedib oradan baxardı. Desəm ki requests gedib o request.js-i axtaracaq burada və tapa bilmədiyinə görə deyəcək tapa bilmədim. Və yaxud da tapsa deyəcək tapdım. Gəlin elə burada eləyim. Node main.js o dedi ki module not found. Tapsaydı tapacaqdı və import eləyəcəkdi. Amma mən belə yazanda qeyri-müəyyənlik verirəm ona. Deyirəm ki bu modulu gedib import elə. Onda qeyri-müəyyənliyi JavaScript Node.js necə değerlendirir? Bu modulu, bu proyektin öz folderin içinde Node Modules adlı folder aktarır. Bunu tapdısa, gelir bir de bunun içerisinden Requests adlı dur bak, başka bir folder aktarır ve onun içerisinden lazım olan faylları import edilir. Biz başka yerden, bir Mehdi Bey zahmet olsa sesi bağlayın. Biz getdik başka serverden NPM'e dedi ki get faylları getir. O da getirdi, yığdı mənim proyektimi. Artık request modulunu mən rahat şekilde errorsuz falan istifade edelim. Görsünüz error çıkmadı. Import elədi. Lazım olsa indi request'in başka metodlarını falan çağırıp istifade edə bilərdim. Bir de bu yanaşma niye yaxşıdır? Bu yanaşma niye yaxşıdır? Fikir verdiyse lazım olan dependensini mənim npm.js gətirdi proyektin öz yanına yığdı. Öz yerinə, öz folderin içinə yığdı. Bu da o deməkdir ki mənim proyektim artıq globaldan asılı deyil. Bir dənə də başqa bir proyekt yaratsaydım, orada da request modulu olsaydı onun içinde de folder yaranacaktı ve orada request düşecekti. Ama ola bilər ki, mən bu request, bu proyektimde request modulunu
İndi istifadə eləmişəm. Amma digər proyektimdəki request modulunu 2 il bundan qabaq import, yəni NPM-lə çəkmişdim. 2 il bundan qabaq köhnə versiyası idi. O proyektimdə köhnə versiyası işləyir. Request modulunun bu proyektimdə təzəsi işləyəcək. Və heç biri də qırılmayacaq. Onu köhnənin üstündə yazmışdım deyə köhnəyə uyğun işləyəcək. Bunu da təzənin üstündə yazmışdım deyə təzənin üstündə işləyəcək. Çünki niyə? Hər birinə aid modullar proyektin öz folderinə düşür. Yox, mən əgər yenə də istəsəydim ki, hamısı ortaq bir moduldan istifadə eləsin, onda npm install dash g, g hərfini yazır, amma global sözünün g-sidir də. Request desəm, artıq bu modul getdi, özdə bura yazılmağa çalışdı. Fikir verirsiniz, tamam başqa bir yerdə sistem folderi, user local lib node modules. Orada bir folder yaradıb, onun da içində nəsə yazmağa çalışdı. Yaza bilmədi, çünki Linux əməliyyat, Unix-dir, Linux-dir, bunlar qorunaqlı sistemlərdir. Mən sudo ilə bunu eləməli idim. Super user privilegiyasından bunu eləməli idim ki, ora yaza bilsin. İndi getdi, ora rahat yazdı. Və artıq globalımda vardı ya, mən buradan bu folderi silsəydim, yoxdur da proyektimin içində request. Amma burada tapanmadığına görə gedib globaldan axtarıb tapıb gətirəcəkdi. Eyni Python-dakı kimi. Lokalı var, bir də globalı var. Node hara yazdığını bilmək üçün node root deyilən bir komanda var. Bunu yazırıq. Nədir bu? Bunu adi bir komanda kimi axtarmağa çalışırıq. Sən niyə özünü çaşdırırsan ki, bu package-i buradan... Əlimizlə folderi sildik deyə, deyəsən, başı qaçdı şeyin. Düzgün eləmədik də. Amma, bax, indi yaxşı bir yerə gəldi, çıxdı. Node fikir verirsinizsə, bax, folderi əlimlə sildim. Ayda, library-lərim getdi. Narahat olmağa ehtiyac yoxdur. NPM-lə install eləyəndə modulları, bizim bu package.json var idi, onun içərisində nələr install eləyibsə, onları yazıb. Dependencies, requests modulu, hətta versiyasına qədər yazıb. Əgər mən folderi itirirəmsə, onu təzdən geri qaytara bilərəm. Baxıram, node modules folderi yoxdur. Demək ki, library-lərim də yoxdur. Amma package-in içində onlar haqqında informasiya var idi. Deyirəm ki, npm install. Getdi, neynədi? Package-imin içərisində oxudu, təzdən çatışmayan library-ləri götürüb yazmalıydı bura, amma yəqin ki, global apardı yazdı. NPM nə dedi burada? Added 12 package from 2 contributor and audited 12 package. Apardı, bunu hara yazdı? Node modulusu burada görürəm, bəs burada niyə görmürəm? Bura yazdı. Düzdür. Təzdən qaytardıq. Yəni ki, narahat olmağa dəymir ki, birdən bu folder silinər, mən proqramı qırılar. Bəli, silinsə qırılacaq, amma qorxusu yoxdur. Versiyasına qədər eynisini gedib gətirib yükləyəcək. NPM təzdən install. Heç bir şey modul adı yazmadan NPM install eləyəndə gedir package-in içindəki bu dependency-si oxuyur və bizə gətirir.
Hətta NPM-in başqa bir üstünlüyü də var. Biz bura bu scripts deyilən bir yer var. Biz bura öz scriptlərimizi yaza bilərik. Bu testi silirəm, heç lazım deyil hələ ki. Əslində test yaxşı bir şeydir, unit testlər yazmaq. Sadəcə o sizin üçün hələ ki tezdir də. Mən bura deyirəm ki, xüsusi bu 5 komandaları var. Burada əlimlə yazıram. Node, main, js və s. Burada yazdığım komandalar. Bütün bu terminal komandalarını mən xüsusi adla bu skriptin içərisində yaza bilərəm. Misal üçün, proqramı başla. Node.js bu şəkildə. İndi deyirəm ki, npm run, heç run yazmasam da var. Proqramı başla. Node-u çağırmamışam, amma npm vasitəsilə deyirəm proqramı başla. Gəlin proqramı başladığını əmin olmaq üçün. Main.js işlədi və işini bitirib dayandı. Baxın. Artıq Node.main.js yazmadım. Bunun kimi nə qədər istəsək, özümüzə sanki custom komandalar qura bilərik terminalda işləməsi üçün. Aydındır. Bax belə. Yoruldunuz, hə? Bilirəm, çox yoruldunuz. Amma ayrılmaq istəmirəm sizdən. Yordum sizi, amma son dərsimizdir deyə biraz qəmlənirəm, amma bir tərəfdən də qəmlənmirəm. Çünki biz əlaqələri itirmirik də. Çərəz Telegram vasitəsilə kimsə istəsə mənə birbaşa yazmaq, yaza da bilər, zəng də eləyə bilərik. Problem yoxdur. Yəni, biz artıq bir komünitinin üzvləri. Xoş gəldiniz. Adətən mən tələbələrimə deyirəm, cəhənnəmə xoş gəldiniz. Welcome to hell. Niyə deyirəm cəhənnəmə xoş gəldiniz? Çünki bir proqramist həyatı həqiqətən digər insanlar üçün, normal insanlar üçün cəhənnəm sayılır. Çünki baxırlar ki, bu adam saatlarla oturur elə kompüterin dalında iş görür. Amma sevirsənsə bu sənəti, o sənət üçün əyləncə olur. Yəni, mən bu sənəti əyləncə sayıram. İndi nə qədər deməmişəm ki, mən işləmişəm. Mən həmişə demişəm ki, öz hobbimlə məşğul olmuşam. Həqiqətən də sevməsəydim, bu həyat tərzi mənim üçün cəhənnəm olardı. Yadda saxlamaq üçün, Mir Mehdi bəy, siz praktik eləməlisiniz çoxlu. Bu sahə elə bir sahədir ki, danışmaqdan çox iş görmək lazımdır da. Yəni ki, öyrəndiklərinizi hər dəfə təkrar edin. Təkrar dediyim, yəni ki, səsli, görüntülü təkrar yox. Yazaraq təkrar edin. Məllim, praktikaya toxunanda bir sual verim. Siz özünüz hansı bir freelance platformaları məsləhət görə bilərdiniz? Onu nəyə görə deyirəm? Misal üçün, sizin indi verdiyiniz tapşırıqlar nə vaxtı da qutaracaq? Və bir həvəsləndirici kim, bir də bilək ki, nəyin sesində işləmək olar? Kim bir saytlar? Nə, mən freelance net saylardım, bilirəm. Ru, nə bilir? Əkbər bəl. Buyurun. Hə, bax, mən sizə freelance saytları, onlar konkret sifariş götürüb işləmək üçündür. Mən sizə müəyyən təcrübələr olanlar başqa, yəni əvvəl təcrübə, başqa dillərdə profesional təcrübələr olanlar başqa. Ona birbaşa işə can atsınlar. Amma təzə başlayanlara məsləhət görürəm hackerrank.com və beynim yorulubdur deyə o birisinin adını yazmasa sala bilmirəm. Yadımdan çıxdı, onu da yazaram gələn dəfə. Lead code da var. HackerRank. Lead code. Üzr istəyirəm, beynim yorulub, biraz tormozlanır. Lead code.
Lead code bu demək olar ki, ikisi də eyni şeylərdir. Burada qəşəng alqoritmik suallar var. Sonra lead kod ödənişlidir, düzdür. Bəzi şeylər ödənişsizdir, amma premium accountda daha çox şeylərlə qarşılaşırsınız. Burada imkanlar dəhşət çoxdur. HackerRank də çox gözəldir. Burada deməli sign up eləyirsiniz bir adi developer kimi. For developers. Sign up elədiniz, özü rahatdır. Məsələn, Google accountunuz varsa ondan da girə bilərsiniz. You have been awarded two new HackerRank. Ama sertifikat da veriblər. Baxaram birazdan görürüm. Çoxdan da girmirəm bu platformaya. Baxaram görürüm nə sertifikatdır. Hə, burada maraqlı bax. Konkret dilə aid suallar da seçə bilərsiniz. Və yaxud da leaderboard bir dəqiqə practice. Practice bölməsindən bir dəqiqə problem solving misal üçün. Problem solving. Girirsiniz bura. Problem solving sizə elə suallar verir ki, dilin mahiyyəti qalmır da orada hansı dil istifadə eləyəsiniz. Sizə hər hansı bir məsələyə nə şəkildə yanaşmaq. Problem solving yəni problem həll etmək deməkdir də. Problemin həllinə nə qədər kreativ yanaşmağınız burada vacib rol oynayır. Nəinki hansısa bir dil. Misal üçün deyək ki, bəzilərin suallarını oxuyub başa düşmək çətindir. Daha doğrusu vaxt alır. Hə, deyək ki, belə bir tapşırıq var. Bunu tapşırığın şərtlərini verir sizə. O tapşırığa uyğun siz aşağıda kod yazmalısınız. O kodu hansı dildə istəsəz yaza bilərsiniz. Burada sağ tərəfdə seçə bilərsiniz. İstəsəz Python, hətta versiyalarda fərqlənir. Python 3. İstəsəz Java, istəsəz Java 7, Java 8, istəsəz də JavaScript. Qurban Node.js. Seçirəm bunu. İstəyirsiniz həll eləyək də görək nədir. You are in charge of the cake for a child's birthday. Hə, bir şey də deyim, bu platforma haqqında. Siz bu platformaya otursanız, o yaxşı, o şey nəşəxorlara deyilər, iğnəyə oturub. Həqiqətən də hacker rəngə otursanız siz, vallahi billahi, bir il sonra, amma vərdiş eləsəz hər gün burada nəsə eləməyi, bir il sonra siz əcdaha olmasaz, zəng elin deyin ki, bəs mən bir ildir hər gün hacker rəngdə nəsə eləyirəm, amma dediyiniz kimi inkişaf eləməmişəm. Onda mənə nə istəyirsiniz, deyərsiniz. Amma burada vərdiş eləsəz, bir il sonra olasınız həqiqətən güclü proqramist nəhənglərdən. Çünki burada o qədər maraqlı suallar var ki, sizi düşünməyə vadar eləyir. Elə suallar var ki, olub ki, mən 3 gün yemək yiyəndə də, nə bilim, kinoya baxıram, amma beynimdə bunu fikirləşəm ki, o məsələn filan yerində mən nətər eləyim bunu daha performansı yüksək bir şey alın. Elə məsələlər var. Maraqlıdır. W3 schools şeydir də, başqa şeydir. Lale xan. Burada mədəm, onu deyəcəkdim. Öyrənmə üçün məlumatlar da var. Yenə də attım da, yəni istəsə maraqlana bilər. İngiliscədir. Olu, W3 schools da qısa-qısa hansı texnologiyalar haqqında sizə bilgilər verir. Amma ən yaxşısı HackerRank sizə praktiki artıq praktikanızı möhkəmləndirəcək. Burada girirsiniz məsələlərə, hər gün özünüzə vərdiş eləyin. Necə ki, gündə 3 dəfə yemək yeri. Bir dəfə heç olmasa, bir məsələyə, 2 məsələni HackerRank-də həll eləyin. Məsələlər də 3 qrupa bölünür burada. Sadə, orta və çətin. Biraz geriyə geçsək, bunu görə bilərik. Amma burada difficulty var. Easy var, medium var, hard var. Easy-ni seçin, hard. Birinci easy-dən başlayın təbii ki. Oradakı bütün məsələləri həll elədiniz. Keçin medium-a, sonra hard-a. Hər tapşırıq elədikcə də sizə rəng verəcək. 10 bal, 15 bal, nə bilim, 50 bal, 100 bal baxırda tapşırığın çətinliyinə. Siz onları yığsaz,
artıq reytinginiz artır. Ölkələr arasında şey var, leaderboard var. Siz hansı səviyyədədiniz? Ən birinci yerdə bu Gennady. Haranın bayrağıdır bu? Belarusiya. Belarusiyadan Gennady'dir. Əla. Hə, amma bu platformanın başqa bir üstünlüyü də var. Şirkətlər bu platformalardakı deməli leaderboard'a baxırlar tez-tez. Kimlər çox bal toplayıb, hansı məsələləri həll edib. Hətta burada qarşınıza çıxacaq məsələlər var. O məsələlərin bəzilərini HackerRank-lə şirkətlər anlaşırlar. O məsələlərin bəzilərini qəsdən tulluyurlar sualların arasına. Heç sizin xəbəriniz də olmur ki, misal üçün Booking.com-un sualıdır bu. O sualı kim yaxşı şəkildə həll eləyəndə bir də görürsünüz ki, Dank sizə e-mail gəldi ki, bəs biz sizi intervyuya dəvət eləmək istəyirik. Baxdıq, gördük sizin filan məsələyə yanaşmanızı. Gəlin sizi bir müsahibəyə alaq görək, siz bizə lazım olan adamsınızsa, buyurun işləyək bir yerdə. Buradan iş təklifləri alanlar da olur çox. Ona görə, yəni bu platformalar sizə çox üstünlük verəcək. LeetCode da onun kimi. LeetCode ödənişlidir bir yerdən sonra. Amma dəyər, yəni ki, ayda 20 dollar deyəsən, pul ödəmək lazımdır. Hə, deyək ki, bu tapşırığı da necə həll edirsiniz? Tapşırığın şərtlərini oxuyursunuz. Sonra gəlib burada deyir də harada yazmaq lazımdır. Görsünüz, adi funksiyalardır filandır. Deyir ki, write your code here. Bu funksiyanın içərisini, yəni deyir, tamamla. Digər yerlərə dəymədən. Buranı tamamlayırıq, öz kodlarımızı yazırıq və şərtdə bizdən əgər düzgün yazmışıqsa bizdən gözlədiyi cavabı alacaq. Girişə sample inputlar bunları verir və bizdən 2 almağını istəyir. Biz bizim əgər funksiya həqiqətən hesablamasını düzgün aparırsa, 2 qaytarırsa, demək ki, düzgün yazmışıq. Amma bəzən olur ki, sırazı məncə kurnaz beyinlərə gəldi ki, mən elə bura prəmoy return 2 yazsam olmazdı. Yox, olmazdı. Çünki bu 2 ilə bitmir. Bu sadəcə bir dənə nümunədir. Başlayacaq. Siz submit eləyəndə kodunuzu, run kod eləyirəm. Buradan keçdim. Amma submit eləsəm, görün nə qədər test case-lər var. Bunların hamısından keçməlidir. Hər bir test case-ə də müxtəlif şeylər ötürürlər, müxtəlif inputlar ötürürlər sizin koda. O inputa uyğun da doğru cavabı almağa çalışırlar. Bircəciyindən düz, iki dənəsindən düz keçdim. Çünki mən burada düzgün kod yazmamışdım. Birbaşa return 2 eləmişdim deyə ikisindən keçə bildim. Digər 8 dənəsindən keçə bilmədim. Ona görə də mən xal qazanmamış oluram. Amma kodumu düzgün yazsaydım, bütün testlərdən keçsəydim, artıq bu məsələni həll eləmiş sayıram və xal qazanıram. Yəni ki, bu platformaya həqiqi o sözün o narkoman mənasında oturun, yaxşı olacaq. Mən söz deyirəm. Əgər həqiqətən də buna vərdiş eləsəz. Maraqlıdır, proqramlaşma yadınızdan çıxmayacaq. Onunla yanaşı da inkişaf eləyəsiz, çox inkişaf eləyəsiz. Bizim bir dostumuz var idi. Hansısa şirkətdə qoyun, bu pauza verim. Rekorda düşməsində bu. Stop verəm.